شب و بی نوا و لرزم نی نوای چک شاهی نجفتم و لرکر بو بلای چک آشی گلیب دی جانن جانا نورمیه لطفت بو جان فدالار کوه Çekme Hüseyin'ime bu kadar dağ ey felek Çekme Hüseyin'ime bu kadar dağ ey felek Lütfet ne dağlarım di beni mübtelaya çek Lütfet ne dağlarım di beni mübtelaya çek Sahip zaman gelir
Esselamu alel Hüseyin ve ala Ali ibnil Hüseyin ve ala evladil Hüseyin ve ala ashabin Hüseyin. Bismillahirrahmanirrahim. Aziz ve mühterem izleyiciler, Allah'ın adıyla salamlayırıq sizi. Hoş gördük. Eşk Kervanı programımız efirdədir. Bilirsiniz mi, ilk dəfə Hazreti İmam Hüseyin'e gözyaşı tökən elə Hazretin düşmənləri olub. Biz İmam Hüseyin'i sevərlər, Hazreti İmam Hüseyin'e Nuhə deyib, Mersiyə deyib ağlayırıqsa, o Hazretin düşmənləri Yezid'in sarayında o Hazretə Nuhə deyib ağlayıblar. İmam Səccad Zeynəl Abidin aleyhisselam Yezid'in sarayında böyük bir hünər göstərib Mersiyə oxudu. Atasının faciəsinə aid Mersiyə oxudu və o sarayın bütün üzvləri orada ağladılar. Bunu görən Yezid narahat olub, əmir verdi, göstəriş verdi, azan verdilər. Ona görə də İmam Hüseyinə axıtdığınız gözyaşlarınız Allah dərgahında qəbul olsun. Eşk Kervanı proqramını izləməyə davam edin, bizimlə qalın. Eşk Kervanı. Əziz və möhtərəm izləyicilər, Eşk Kervanı proqramımız davam edir qonaqlarımızla. Əziz, dəyərli qonaqlarımızı sizə təqdim edək. Hacı Ramil Bədəlov, əziz ruhanimiz, ilahiyyatçımız yenə də bizimlədir. Hacını xoş gördük, salamlayırıq. Xoş gördüm mən də sizləri, dəyərli qonaqları, əziz izləyiciləri. Razı olsun. Bu dəfəki verilişimizə, proqramımıza şəhid atası dəvət etmişik. Şəhidimiz Əmir Kazımovun atası Hacı İlham dəvətimizi qəbul edib gəlib. Təşəkkür edirik sizə, xoş gəlmişsiniz. Bizim gözəl şairimiz, Qəzəl xanımız Hacı Səyyar xoş gəlib. Xoş gəlib, Allah köməyimiz olsun, anladın. Ustad, həqiqi, sözün həqiqi mənasında ustad, Hacı Ceyhun müəzzin demək olar Azərbaycanımızda. Hər kəs tanıyır Hacını da və sevilir bizim Hüseyin sevərlər tərəfindən. Çünki bir ömürdür xidmət edir Hazreti İmam Hüseyin'in qapısında. Sizi də xoş gördü. Çox sağ olun, Allah razı olsun sizi. Siz də xoş gördü. Mən sözü həmişə olduğu kimi Hacıya vermək istəyirəm. Hacı ilə başlayaq, gözəl söhbətləri ilə başlayaq. Hacı, yenə də bir sual qeyd etmişik sizin üçün. Kərbala qəhrəmanlarının ilahi əxlaqi illərdir insanları heyrətə gətirir. Misal olaraq, Vəhəbin anası oğlunun kəsik başını düşmən tərəfə ataraq, biz Allah yolunda verdiyimiz qurbanı geri istəmərik. Bu məşhurdur. Bunu əlbəttə filmdə də çəkdilər, göstərdilər, şahid oldu insanlar. Bax, bu sözü deməsi kimi, neçə dənə belə hadisələri misal çəkmək olar. Qərb təfəkkürlü insan bu fədakarlığı, bu əxlaqı təfəkkürü başa düşə bilmir. Yəni, buna iradlar bildirirlər və yaxud da qəribə görsənirdən onlara bu necə bir fədakarlıqdır. Belə bir sual vermək istəyirəm, Hacı. İlahi əxlaqı təfəkkürü ilə qərb əxlaqı təfəkkürü arasında nə kimi fərqlər var? İzah edərdiniz. Sualınıza görə minnətdaram. Bəli, Kərbala hadisəsi dediyimiz o gözəlliklərlə, fədakarlıqlarla zəngin bir hadisədir. Və qərb təfəkküründə əxlaq, İslam təfəkküründə əxlaq tamamilə fərqlər var, böyük fərqlər var, köklü fərqlər var. Qərb təfəkkürünün söylədiyi əxlaqın kökündə dayanan məsələ sırf mənfəətdir, maddi rifah. Yəni, ictimai rifahı tənzimləmək üçün, yəni toqquşmamaq üçün əxlaq prinsipləri önə çıxır. Yəni, əxlaqın kökündə mənfəətpərəstlik dayanıb, fədakarlıq anlayışı dayanmayıb və belə deyək də, amma İslam dünya görüşündə, tohid dünya görüşündə olan əxlaq isə kökündə fəzilət dayanıb. Yəni, insan o əxlaqa əməl etməklə də həqiqətən ruhəndə böyüyür, ruhəndə Allaha tərəf ucalır, Rəbbinə tərəf yaxınlaşır. Yəni, əxlaq insanın ruhunu da neyir, dəyişir. Yəni, sırf maddi belə deyək də, mənfəətpərəsi üzərində qurulmuyor. Və İslamın təqdim etdiyi ictimai əxlaq üç dənə pillədən ibarətdir. Birinci pillə ədalət prinsipi dayanır. Yəni, haqqı və haqqını qorumaq,
İkinci pillədə isə ehsan məqamı gəlir. Quran-ı Kərimin terminləri tanış olmaq yaxşı olardı, elə düşündüyüm qədər. Ehsan məqamında artıq insan sırf haqqını qorumaq bu üslubdan yaşamır, bəzi vaxt haqqından keçir. Bu, əlbəttə, ailə münasibətləri, dostların bir digərinin ünsiyyəti, bir digərimizlə rabitəmiz, bəli. İnsan özü haqqından keçir, başa düşürsünüz və ailə münasibətlə çox zərur olan mövzulardan biridir ki, bəzi vaxtlar görürsən ki, bu deyir, bu mənim haqqım budur, bu mənim haqqım budur. Belə ailə çox getməzdir, ailə gedir fədakarlıq üzərində qurulsun və burada ehsan məqamında artıq öz haqqından da keçə bilirsən. Sən mənə diqqət eləməmsən, mən də sənə diqqət etməyəcəm, belə yox. Ehsan məqamı biraz fərqlidir. Ona görə əziz Allahımız Quranda buyurur: "İnnəmə ya'muru bil ədli vəl ihsan." Mən sizə tövsiyə edirəm ki, ədalətlə davranın bir digərinizdən, amma orada ilişib qalmayın. Keçin ikinci pilləyə, keçin ikinci mərhələyə, ehsan məqamına keçin. Ehsan məqamı ədalətdən daha üstündür. Ədalətdə birə birdir. Sən bir yaxşılıq elədin, mən bir yaxşılıq elədim. Ehsan məqamında biri ondur. "Mən ca'a bil hasənə fələhu əşru əmsalha." Kim bir eləsə, onu verəyəm, onu eləyərəm. Artıq ehsan məqamında sən mənə bunu eləmirsən, 100% mən acığın çıxacağım, bir digərimizdə ünsiyyətdə belə bir şey yoxdur, keçməyi bacaram. Bu da ikinci pillədir, ictimai əxlaqda, amma ondan da böyük bir dənə pillə var, artıq kəramət pilləsidir. O kəramət pilləsində birinci və ikinci mərhələdən fərqlidir. Birinci mərhələdə haqqını qoruyursan, ikinci mərhələdə ehsan məqamında insan öz haqqından keçməyi bacarır, üçüncü mərhələdə isə kəramət mərhələsində isə artıq insan haqqından elə keçirir ki, qarşı tərəfin ruhu incimir. Bəzi vaxtlar biz kimsə bağışlayırıq, amma onu elə vəziyyətə qoyuruq ki, o hər bizi görəndə utanır. Üçüncü mərhələdə elə bağışlayırıq ki, o biz heç, belə deyək də, o hiss eləmir sanki, ruhu da incimir onun, bizlə görəndə utanmır da. Bu, bir başqa cür bağışlamaqdır. Bu, Hüseynin Hürrü bağışlamasına bənziyir. Bu, Hüseyn Hürrü necə bağışladı? Bax, elə bir bağışlamaqdır. Və bu bağışlamaqda kəramət anlayışı çıxır üzə. İnsanın əzəməti daha çox ön plana çıxır. Və Kərbəla hadisəsində biz bunu görürük, biz bunu müşahidə edirik. Və Peyğəmbərin həyatına baxanda biz bunu müşahidə edə bilərik. Məsələn, Peyğəmbərimizin insanlarla davranışında da bunu görə bilərik və müşahidə edə bilərik. Bəli, İslamın təqdim etdiyi əxlaq prinsipi budur. Mənfəət üzərində qurulmuyor, fədakarlıq üzərində qurulub. Öz haqqından keçə bilirsən, başa düşürsünüz. Yəni, yenə deyir, amma biri digərimizlə ünsiyyətdə. Və bunu biz Kərbəlada gözəl şəkildə inirik, müşahidə edirik. Kərbəlada o can verənlər canlarını verə-verə də özlərini Hüseynə borcu bilirdilər. Hüseyni utandırmırdılar. Həzrət Zeynəb buna misaldır. Həzrət Zeynəb şəhidlər gələndə çıxardı, qarşılayardı da, şəhid, məsələn, Əli Əkbəri getdi, Əli Qasimi getdi, qarşıladı. Amma iki balası şəhid oldu, çıxmadı önə. Dedi, yox, istəmirəm, Hüseyn məni görsün, narahat olsun. Başa düşürsünüz. Yəni, iki balandan keçirsə, amma baxışa bax, Hüseyni narahat edə bilmərəm. Bu artıq kəramətdir. Bu artıq daha bir başqa fəzadır, başqa bir baxışdır. İslamın əxlaq, ictimai əxlağa baxışı budur. Çox zəngin bir baxışdır. Həqiqətən, birinci baxışla ikinci baxış heç bir digərinə müqayisə olunmaq dərəcəsində deyil. Ona görə nə qədər bu İslam dinini mütali eləsək, anlasaq, dinimizi sevərik. Həqiqətən, doğrudan da gözəl dinimiz var bizim. Allahu Əkbər. Xanım Zeynəbin iki övladı şəhid olur, çıxmır qarşıya. Allahu Əkbər. Yəni, imam utanmasın. Yəni, belə deyək, İmam istəmirdi, narahat olsun. Ki, bacımın bağları şəhid oldu. Bu, necə bir hisslərdir, hacı? Necə bir dəhşətdir sadəcə? Dünyanın arasında var belə. Hansı müharibədə belə bir şey görünüb, hansı bir faciədə yaşanıb bu? Bu necə rabitədir, əlaqədir? Fərqli, çox fərqli. Ummulbənin də elə idi də. Ummulbənin karvan qaydanda ilk sualı bu oldu, Hüseyndən nə xəbər? Demədi ki, Əbəlfəzdən nə xəbər, dörd balamdan nə xəbər? Mənə Hüseyndən danışın. Bu, tam başqa bir baxış deyə. Yəni, doğrudan da dünyaya Kərbəla eyni ilə baxasan. Dünyaya o Kərbəlada olan hadisələrlə baxasan, dünyanı Kərbəla ilə təhlil edəsən. Kərbəla həqiqətən bir başqa bir aləmdir. Orada olan insanlar elə bil, belə deyək də, elə bil, bir başqa aləmdən sanki gəliblər. Və
Bir insan hansı zirvələrə ucala bilər, onu orada göstərirlər bizə. Və indi ərbəyində olanlar da, xoş olsun olan halına indi biz buradayıq, onlar addımlayırlar da, az qalıb çatırlar Hüseynə. Orada da belə bir səhnələr var da. Necə xidmət edirlər biri digərinə? Siz təsəvvür edin, biri digərinə qulluq edir, sonra axırda qayda, sən məndən razısan. Bunlar da mı neyi xatırladır? Əvafeytu, vəfalı oldum sənə, ay Hüseyin. Sən məndən razı, canım verir, deyib vəfalıyam. Orada da xidmət edənlər baxırlar zəvvarlara, deyir, bizdən razı qaldı, siz Allah, biz rahat olaq da. Yəni, bu şəkildə bir, yəni, belə deyək də, həyat var indi orada. Bu, başqa bir həyatdır. Bu zuhurda insanlar necə yaşayacaqsə, ərbəyin o səhnədir. Ərbəyin elə bil ki, orada zuhurda necə olacaq, indidən elə bir tanıtımdır da sanki. Zuhur belə olacaq. İnsanlar belə deyək də, ya xeyir əməllər üçün yarışacaqlar. Nəinki, bəzi vaxtlar görsən, yarışmalar sırf maddi yönlü olur. Onda bu var, məndə də acığa bu olsun, belə yox. O bir yaxşı əməllərdir, mən 5 qat artıq eləyəcəm. Belə bir yarışma gedin ərbəyində. Başqa bir səhnədir. Dünyanın gözü indi oradadır, doğrudan da. Ərşin gözü oradadır, mələikənin gözü oradadır, bütün aləmin gözü oradadır. Və bu səhnəni yaradan kimdir? Hüseyndir, Zeynəbdir. Bu səhnəni yaradan şəhidlərdir, əsirlərdir. Kərbəla belə bir səhnədir. Yenə həmin sualımıza qayıdır da, bu qərb adamı gəlib, o adam ki, məsələn, belə deyək, avtobusda, metroda qalxıb yaşlıya yer ikram etməyən adam da deyir, mən sənə, məsələn, niyə yer verməliyəm? Məsələn, qadınlara bizdə ehtiram var, məsələn, şəxsən insan borclu hesab edir, qalxsın. Amma qərb adamı deyir, mən yerimi niyə verməliyəm? Oturur, baxır adamın üzünə məsələn də. Həmin adamlar baxırlar, görürlər ki, insanlar orada piyada gedir. Və digər insanlar gəlir, tutur güclə, deyir, ayağın şişib də, gəl mən sənin ayağın, ovun, masaj edeyim və şərait yaradır ona, götür onun ayağını, masaj edir. Yəni, ayaq, belə deyək də, başqa vaxtı kimin ayağını yuar, təmizləyər, hacı çox ağır, pul qarşılığında edəyənlər də xidmətlər göstərilir bir sıra xidmətlər. Amma burada pulsuz, parasız, qərb adamı baxır ki, bu nədir? Burada nə sir var, nə hikmət? Belə deyək, mən başqa dinin nəzəri şəkildə söylədiklərini ərbəyin praktiki göstərir. İnsanlar da elə bir məqama yetişmişdir ki, insanlar istəyir artıq görsünlər. Başa düşürsünüz, yəni mənə qəhrəmanlıqdan danışma, bir qəhrəman göstər. Mənə o gözəl dəyərlərdən danışma, o dəyərləri göstər. Ərbəyin onu göstərir zühurdan qabaq ki, yəni belə olacaq. Dünyada belə olmalıdır zühur. Başa düşürsünüz. Yəni, əslində, bütün insanların dərin istəkləri deyə bunlar. Yəni, insanlar özləri də qırağdan baxır, deyir, həqiqətən belə olacaqsa nə gözəl. Bu zühur, ona görə deyilər ki, bu ərbəyin zühura gedən yoldur. Ərbəyin zühura gedən yoldur. Bu Zeynəb xanımın addımları sən demə zühura gedən yoluymuş. O Hüseynin Mədinədən Kərbəlaya gəlişi, zühura gedən yoldur və bu səhnələr onu göstərir. Dünya da get-gedə anlayır, ildən ilə. Biz Allaha nə qədər şükür eləsəyim, mən bilmirəm. Valla, hərdən öz-özümə dostlarla dərdləşirəm, deyirəm ki, biz hansı zamanda yaşadıq? Bu milyonları bu illərdə gördük biz. Bu illərdə gördük biz ki, hərdən insanlar ruhdan düşəndə ərbəyin qoymur, insanlar ruhdan düşsün. Ərbəyin iman əhlə deyil, ruhdan niyə düşürsən, vəziyyətə bax, niyə ruhdan düşürsən ki sən? Ərbəyin insanlara deyil ki, imam zaman az qalba gəlir, boşaşırsa. Ərbəyin bunu başa salır. Ərbəyin insanın ölmüş ruhunu dirildir. İnsan yerdən qalxır, Allah, mən niyə məyus olmalıyam? Nə qədər İmam Hüseynin, Həzrət Zeynəm bizim üzərimizdə haqqı var, mən nə deyim? Nə deyim? Bundan sonra nələr olacaq? Bizim canımız olaraq qurban olsun. Nə bilim, valla, nə qədər xidmət eləsək. Mən bunu anlamışam ki, nə qədər ölənə qədər xidmət eləsək azdır da, yəni. Allah bu yolda bizi, belə deyək də, canımızı alsın. Bu xidmətdə, bu xalqa, insanlara, bəşəriyyətə xidmət eləyə son anda Həzrət Əzrail gəlsin, bizim canımızı alsın. Nə gözəl olar. Xeyir bir duadır, həqiqətən də.
Hacı ilə sualımız olacaq, amma Ərbəyinə yenə toxunarıq istərdim. Və o Ərbəyin aşiqlərindən biri də var idi, Həzrəti İmam Hüseyn aşiqlərindən biri də var idi. Bizim torpaqlarımız uğrunda canından keçdi, şəhid oldu, şəhid Əmir. İstərdim elə atası danışsın, Hacı İlham eşitmişik, İmam Hüseyn aşığı olub şəhidimiz. İstərdim onun bir həyatından söhbət edəsiniz və Həzrəti İmam Hüseynə bağlılığından danışasınız bizim üçün. Mən 44 günlük vətən müharibəsi şəhidi Kasımov Əmirin valideyniyəm. Əmir sentyabr ayının 29-u evdən çıxanda mən ona dedim ki, inşallah səhər salamat gəl, biz gedib ağanı bir yerdə ziyarət edəyərik. Əmir özü gedib o eşq çarvanına qoşuldu. Könüllü idi? Əmir səfərbərliyi ilə getdi. Oktyabrın 4-ü xüsusi təyinatlıların həmlə qrupuna könüllü surətdə qoşulub. Oktyabrın ayının 10-u da şəhid olub, 52 gündən sonra nəşi tapılıb. Neytralda şəhid olub, qalıb, çıxarda bilməyiblər. 52 gündən sonra nəşi tapılıb, çıxardılıb. Noyabr ayının 27-ci dəfn olunub. Əmir İmam Hüseyn aşıq idi. Əmir 7 yaşından Quran oxuyub, namaz qılan uşaq olub, oruç tutan uşaq olub. Bugün də onun evində, muzeyimizdə o Əmirin öz dəftərləri var, əl yazmaları var. Həci bizdə dəfələrlə olub, həmin muzeyi ziyarət edib, o yazıları, dəftərlərin hamısını görüb özü. Əmir evdən çıxanda bircə kəlmə onu dedi ki, anasına dedi, onun canlı anasına bağlı idi. Dedi ki, anam gedirəm, gedişim də gəlişim kimi möhtəşəm olacaq. Həqiqətən də o 52 günün içində Allah Taala bizə həmin o, hələ bir ki, bizi hazırladı həmin o möhtəşəmliyə. Dəfn olanda, 52 gündən sonra şəhid xəbəri gələndə, mən o boyda insan seli görməmişdim. Həqiqətən də o möhtəşəmliyə ordaydı. O insan seli, o insan axını. Mən o boyda izdiham görməmişdim. Əmir onun hamısını bizə yaşatdı. O dediyi kimi, hamısı onun içindəydi. Bir yuxunu danışmaq istəyirəm, Əmirlə bağlı. O yuxunu bacımoğlu görmüşdü, Əmir şəhid olan gecəsi görmüşdü. Görmüş ki, bizim evin qapısında mən dayanmışam, bacıoğlunu çağırıram ki, gəl İmam Hüseyn əleyhissalam bizdədir, ağanı ziyarət edəm. Bacımoğlu deyir, girdim içəri, gördüm ağa oturub başda divanda, başında da xoş bir əban, yaşı rəngdə. Salam verdim, ağaya dedim ki, icazı ver, gəlim, sağ əlvi mənim başıma çək. Ağa dedi, mən əl çəkəcəyəm, amma o adam sən döyürsən də, sən gələrsən, məni Kərbəlada ziyarət eləyərsən. Bir-bir də gördüm ki, Əmir emailə gedir, çatdı ağanın qənşərinə, ağa sağ əlim çəkdi Əmirin başına. Ayıldım yuxudan, dedim ki, Əmir şəhiddir. Evdə mənə dedilər ki, yuxudur da görmüşsən, deməkini. O bacım oğlu yuxunu mənim üçün danışmadı, ta ki Əmirin şəhid xəbəri gəlincə. 52 gündən sonra şəhid xəbəri gəlindən səbə həmin yuxunu gəldi, danışdı bizə. Əmir qeyri-adi bir uşaq idi, Əmirə bir söz ikinci dəfə deyilməmişdi. Əmir, hələ bir ki, bu zamanların uşağı deyildi. Bir tamam başqa uşaqdır. O şəhid olacağını da əvvəlcədən bilirdi. O öz yoldaşlarına, dostlarına demişdi ki, mən şəhid olacaqam. Gedib ağaya qovuşacaq.
Onun birinci əsgərliyində mən onu gözləyirdim ki, o hər dəfə zənglər gələndə hələ bilirdim ki, müharibə bölgəsində olmuşdu birinci əsgərliyində. Sonradan bizə məlum oldu ki, 25 metrə məsafədə düşmənlə arası olub. Onda mən onun şəhidliyini gözləyirdim. Amma bu 44 günlük müharibədə mən onun şəhidliyini gözləmirdim. Bəlkə də heç bu gün də Allah bizə hələ bir qüvvət verib ki, biz onu hiss eləyə bilmirik. 3 il də əmir yoxdur. Əmirin evi muzeydir, öz eviydi, dedə-baba evimizdi, muzeydir. Evdə mindən yuxarı şəkli var onun. Mən hər gün evi ziyarət edirəm, çıxıram. Amma ki, o yoxluğu Allah bildirmir bizə. Həqiqətən də o, Quran kəmdə deyildiyi kimi 169-cu ayə Ali İmran surəsində. Şəhidlər ölmür, Allah rəhmində ruzi yiyirlər. Həqiqətən bu belədir. Biz onu hiss eləyə bilmirik, əmrin yoxluğunu hiss eləyə bilmirik. Mən şəxsən özümdən danışıram. O özü bir möcüzədir bizim üçün. Hər gün mən ziyarət edirəm, gəlirəm, qəbir ziyarət edirəm. Mən hər gün gəlirəm. Gün olur ki, iki dəfə, üç dəfə gəlirəm. Amma o yoxluğumu Allah mənə hiss elətdirmir. Şükür olsun Allah'a ki, Allah bu lütfü bizə nəsib elədi. Mən bugün fəxr edirəm ki, əmrin öz sözü idi ki, gedəndə dedi ki, atam gün gələcək, sən mənlə fəxr edəcəksən. Mən hər gün evdən çıxanda, birinci evdə görüşürəm onunla. Evdən çıxanda hər gün çalışırdım ki, fərqli-fərqli sözlərlə onunla danışım. Amma bugün eyni şeyi deyirəm ki, bugün sənin günündür. Bugün hələ həmin gündür, mən sənlə fəxr edirəm. Allah cəmi şəhidlərimizin ruhunu şad edəsin, qazilərimizə də can sağlığı versin. Məzarında Məşədi yazılıb, səhv etməsən, İmam Rızanın ziyarətində olub. Bəli, 2005-ci ildə biz Məşəd ziyarətində olduq, bir yerdə gedmişdik. 2005-ci ildə Məşəd ziyarətində olmuşuq, ziyarət edəmişik. 2006-cı ildə də namaza gəldi. Biz həcc ziyarətində idik. Yanvar ayının 11-i idi. Anasızdan gələdi ki, biz əmir namaza başladı. 7 yaşından. 7 yaşından. Sonra həmən ildə Quran çıxdı. Bacısı ilə bir yerdə Quran çıxdılar. Bəli. Əli Quranlı şəhidimiz. Bəli. Həm də güləri şəhidimiz. Bir cavanı tərifləmək istəyərkən, yəni kimsə maraqlanardı ki, o cavan necə uşaqdır, nədir? Deyərdilər, Əli Quranlıdır. Yəni, pakdır, əxlaqı yerində, ədəbi, ərkanı yerində. Bizim şəhidlərimiz də hələ Əli Quranlı, pak olublar. Eyni zamanda ədəbli, əxlaqlı. Biz düzdür ki, tanımırdıq onları, amma 44 günlük savaşda və savaşdan sonra, müharibədən sonra, qalibiyyətdən sonra artıq yavaş-yavaş biz şəhidlərimizi anbaan tanıyırdıq, izləyirdik mediada, mətbuatda, kütləvi informasiya vasitələrində şəhidlər haqqında video şaxlar hazırladılar, evlərindən reportajlar və biz baxdıq, gördük, bu bir mələk olublar, bunlar nə qədər pak insanlar olublar. Pak fitrətli insanlar olublar. Nə qədər şəhidlərimiz var ki, onların haqqında anası, atası, qonşusu, qohumları məlumat verirlər. Baxırsan, görürsən, bizim belə cavanlarımız olur. Biz bunları necə tanımamışıq? Necə? Mən özüm də görüşlərdə doğrudan siz deyən fikirləri təsdiq edirəm. Bəli, siz daha yaxşısınız. Şəhid atalarının, analarının sözlərinə qulaq asanda elə özümə deyirdim ki, bunlar elə bir ki, bir-birinə qardaş olublar, bunlar bir-birlərini oxşayıblar. Çox belə mən qəribə sözlər işinmişəm, dəhşətə gəldim anaların, ataların sözlərini qulaq asanda. Çox təsir edib və övladları ilə bağlı o fikirləri. Bəli, onlar elə, Allah onları Əhl-i Beytə qonaq qərar versin inşallah, Əhl-i Beytə ilə məşğul olsun. Atalarına, analarına
Allah qəlblərinə huzur, huzur, aramlıq nazil eləsin. Həqiqətən də biz bəzən çəkilişlə mi və yaxud da belə o şəhidlərin evində falan da olanda indi bəziləri, bəzi valideynlər icazə vermirlər ki, məhrəm söhbətlər olurdu, amma düzdür, açırdılar, göstərirdilər onların mesajlarını, istəmirdilər amma efirə geçsinmi ya necə insanlar bilsinlər, amma elə bir neçə nəfərə deyirdilər, baxırsan ki, bu şəhid olmadan öncə elə bir sözlər yazıblar, elə bayaq dediyimiz kimi də, həqiqətən də çox gözəl insanlar, fitrətləri olub bunların. Allah ruhlarını bizə dua eləsin. Onların ruhları zaten Allah yanındadırlar inşallah ki, bizə duaçı olsun, xalqımıza duaçı olsunlar. Mən əllərinizdən öpürük şəhid atası və bütün şəhid atalarının əllərindən öpürük. Allah onların canını sağ eləsin və eyni zamanda şəhid analarımızı Allah ucalsın, daha da ucalsın. Hacı, yenə söhbətimizə qayıdaq, yenə də Hacı Səyyara və Hacı Ceyhuna da söz verəcək. Bir sualım var, Babullah deyirlər Həzrəti İmam Hüseyin üçün. İstərdim bunu izah edərsiniz, Babullah sözünün mənası Həzrəti İmam Hüseyin haqqında nəyə görə deyildi bu? Təşəkkür edirəm əziz şəhidimiz atasına, bizi qəlblərimizi Kərbəlaya yönəltdi, qəlblərimizi təsir elədi sözləri ilə. Minnətdaram sizə. O ki, qaldı Babullah, Bab yəni qapı, Allah qapısı. Hədisdə var ki, imamlar buyurur ki, Nəhnu əbvabullah və nəhnu siratul müstəqim. Biz Allahın qapılarıyıq, bizik siratul müstəqim. Həm yol bizik, həm qapı bizik. Quran da buyurur ki, وَعْتُلْ بُيُوتَ مِنْ أَبْوَابِهَا Allahın buyurur, evlərə qapılarından keçin. Ayə belədir. Və Quranda bir ayə var, buyurur ki, فَمَنْ يَرْجُوا لِقَاءَ رَبِّهِ فَلْيَعْمَلْ عَمَلًا صَالِحًا وَلَا يُشْرِكْ بِبَادِ رَبِّهِ أَحَدًا Burada bir kəlmə işlənir, buyurur, kim liqa istəyirsə, Allahla görüş istəyirsə, onun yolu açıqdır. Liqaullah, yəni liqa-u rəb, rəblə görüş. Əlbəttə, Allah bir materiya deyil ki, ondan gedək insanlarla görüşdüyümüz kimi görüşək. Mənəvi bir görüş, belə qeyri-adi bir görüş. O görüşü istəyirsinizsə, Allah deyir, yolu açıqdır. Və Allaha gedən yol açıqdır. Və siz təsəvvür edin ki, hədisdə qeyd olunur ki, biz Allah evinin qapılarıyıq. Peyğəmbər, imamlar. Yəni, Kərbəla, belə deyək də, Allah evinin qapısıdır. Əslində, Kərbəlayı üstdən Rəbbinə tərəf hərəkət edir sanki. Rəbbinin qapısını döyür. Başqa ifadə edəyim, Kərbəla ərşin qapısıdır. Başa düşürsünüz. Yəni, Rəbbə gedən yol oradan gedir. Həm siratdırlar, həm qapıdırlar. Başa düşürsünüz. Başqa sözə deyim sizə, hədisdə var ki, cənnətin qapısını döyəndə səs belə gələr, Əli, Əli, Əli. Bunlarla gedib qovuşa bilərik. Yəni, imamət Rəbbə gedən yoldur, Allaha gedən yoldur. Və bunlar Babullahdır, Allah qapısıdır. Biraz da dərinləşdirsən mövzunu. Yəni, belə deyək də, Allah qüdrətinin, Allah rəhmətinin evinin qapısıdırlar. Allahdan nə seçsinsə, bunların qapısını döy, Rəbbindən al. Və bitaq iləyikli vəsilə dələ budur. Gedin Rəbbinizə vasitələrlə yetişin, budur da mənası. Bəzi insanlar başa düşmüb sadəcə olaraq bizi. Onlar bilir ki, biz deyirik ki, iki dənə rəzzaq var, bir dənə ruzu verən Allahdır, bir də Hüseyndə, əstəğfurullah. Biz deyirik, rəzzaq olan Allahın qapısı Hüseyndir. Gedin onun qapısı ilə al ruzu bir. Başa düşsən. Qadir olan Allahın qapısı Peyğəmbərdir. Gedin onu qapıdan, gedin al Allahdan. Nə alırsanız, al. Başa düşürsünüz. Nəhnu əbvabullah, biz Allahın evinin qapılarıyıq. Gəlin, döyün. Yəni, Kərbəla Rəbbə gedən bir yoldur. Ərbəin Allaha gedən bir yoldur. Ərbəin bir növ meyracın yoldur. O Quranda ayı var. Əsra bi əbdihi leylən minəl məscil həram iləl məscil əqsa. Allah gecə vaxtı apardı Peyğəmbəri hara. Meyracı apardı. Ərbəin meyraca gedən yoldur. Rəbbə gedən yoldur. Liqaullahın yoldur, Rəblə görüşün yoldur. Allah o görüşü bizə nəsib eləsin inşallah.
Təşəkkür edirəm Hacı sizə. Yenə də sualım olacaq. Mən istərdim Ustad Hacı Səyyara sözü verək. Hacı, bayaq da biz söhbət etdik verişdən öncə. Bu sözləri yazanda bu sözlər hardan gəlir həqiqətən də? Bu Allahın lütfu olmasa. Baxın, Hacı Ceyhun verişdə əvvəldə ifa oxudu, səsləndirdi bizim əzizimiz, ustadımız. Qəzəlxan illərin saçını, saqqalını həqiqətən də bu əhl-i beytin belə deyək ki, mədhi ilə onların şəninə yazıb yaratmaqla keçirdib, ağardıb həqiqi mənada. Hacı oxudu, o sözləri də sizə aiddir, mən bunu qeyd etmək istəyirəm. İnsanı vəcdə yətirir, insanı həqiqətən titrədir bu sözlər və çoxlu sizin qəzəlləriniz var Əhl-i Beytin şənində, onların fəziləti haqqında. Çoxlu yaradıcılığınızda var, mən illərdir sizi izləyirik həqiqətən də. İstər deyilə bu barədə danışasınız, mənə şəxsən maraqlıdır. Ki, ümumiyyətlə, Həzrəti İmam Hüseyn haqqında, Əhl-i Beyt haqqında yazmaq, yaratmaq, bu hansı bir məhəbbətdir, nədir bunun sirri? Buyurun. Şəhidin anası gülər ağlamaz, şəhid bacısı qara bağlamaz. Şəhid atasının beli bükülməz, şəhid qardaşı ürək dağlamaz. Şəhadət şərbətin içən əmirəm. Vətən üçün canımdan keçən əmirəm. Dünyanı dəyişdim əbədiyyətə, həyatdan cənnətə köçən əmirəm. Kimidir Kəbədən eşqin yoluna etdi davam? Quru səhralara gəldi özünə tutdu məqam. Zalimin zülmünə qarşı elədi ali qiyam. O həmən ayda fəqət höccətini etdi tamam. Keçdi zilhiccə ayı, mah-ı mühərrəm gəldi. Qopdu həngamə göyüzünə qara pərçəm gəldi. Endi göydən qara pərçəm yerə matəm gəldi. Bu gələn yerlərə matəmdirsə, demək, aşiqlər üçün qəmdir. Əgər aşiqlər üçün qəmdirsə, səbəbi mahi mühərrəmdir. Səbəbi mahi mühərrəmdirsə, baisi sərbəri aləmdir. Deməli, bu məhərrəm ayının baisi, bu şəhidlərin məktəbinin banisi İmam Hüseyn ağadır. Mən təşəkkür edirəm ki, məni də bu verilişə, eşq kərbanına dəvət eləmək bizə görə, mən ələl xüsusən göz aydınlığı, Allah-u Teala doğrudan uca bir məqamdır ki, şəhid heç, şəhidi qoyduq kənara, məlum məsələdir ki, şəhidin yeri hardadır. Amma bir dənə də qürur atı üçün, anı üçün gətirib və yaxud qardaş üçün, bacı üçün ki, şəhid atası. Sözə bax, sözün çəksinə bax, şəhid atası və yaxud şəhid anası. Mən gəndə qardaşımız Hacıda Allah onun evladının şəhadətini mübarək qərar versin inşallah. Onu bizlərə və duacı qərar versin. Doğrudan ki, bu yaqları o söhbət elədi, kövrətdi, bir ixtiyar gözyaşı da gəldi. Yəni ki, 14 əsirdir ki, Hacı bu İmam Hüseyn ağadan yazıblar. İndi mən bildiyimə görə, Hacı bildiyim, orada 4 saat, 3 saat müharibə gedib, amma elə yazırlar, qutarmır. Bir möcüzəyə bax ilə, yazırlar, qutarmır. O ki, qaldı indi şair, mən indi gəndə deyirəm, mən özümə şair demirəm, biz həvəskarıq. Ustad Qəzəlxan şairsiz Hacı, təvazökarlıq etməyin. Yəni, şair desələr, mənə də şair desələr, biraz indi düz gəlmir də. Onların yanında bir şairin yanında bir əlavə bir şey olsaydı, biz də deyərdik şairi. Mənə də şair desinlər, onlara da şair biraz düz gəlmir. Belə getirir biz həvəskar. O Hacı Ceyhun Allah səsinə bərəkət versin. O bayaqları Ərbəyin haqqında, mən də indi o Ərbəyinə gedənlər yoldadılar. Yaxınlığındayıq bu Ərbəyinin. Allah onların da ziyarətini qəbul eləsin. Bir
2 il, 3 il bundan qabaq telefonla çəkiliş oldu. Həqiqətən də anlıyırsınız. İndi bu dəqiqə nə tər kövrəldim. O deyir sızlamasa adam da yəni heç onu. Çəkidib baxdım, gördüm ki, cəmaət çəkillər də göstərirlər, nə tər gedirlər. Yorğun halda. İndi bir möcüzəyə də baxınan ki, cəmaət gedir bir istirahət yerinə. Orada gedir istirahətini eləyir. Gələn gəlsə heç təsir eləmir ona. Amma burada indi zahirən baxanda əziyyətdir də. 100 kilometr yolayı piyada gəlirsən. Amma bu il getməyəndə oranın aşığı, yəni eşq var da burada. Oranın aşığı narahatdır. Bu il mənə qismət olmadı, gedə bilmədim. Əziyyətə gedirsən də belə zahiri baxımdan nəyə gedirsən ora? Oradan gedirsən ayaq. Mən baxdım ora, çəkib göstərdi, ağladım. Həqiqətən də ağladım o. Yandım beləsən baxıram, görürəm cəmaət keçir. Nə üçün? Allah Hazir dedim, mən özüm olmamışam Kərbəlada. Baxdım, bəlkə də orada olsaydım, mənə o cürlə adi gələrdi. Baxdım, ağladım. Dedim, ya Rəb, bu binəvaları sən Neynəvaya çək. Şahi Nəcəfdən onları Kərbəlaya çək. Aşiq gəlibdi canını canana verməyə. Lütf et bu can fədaları Kuhi Minaya çək. Orada İmam Hüseyn ağanın minası idi da. Çəkinən və s. dalı gəldi. Sonra da yazdım bunu, qoydum. Gəldilər Ceyhun gəldi, Hacı gəldi, dedilər ki, bəs bir dənə Ərbəyin haqqında mahnı hazırdır. O mahnıya, yəni bilirsiniz də, ərzdə o ölçülər var da, hər şeyin. Nə qədər fikirləşdim o ölçüyə ki, getirim, o ölçünü tuta bilmirdi. Sonra dedim, bir yadıma düşdü ki, mən bir iki il bundan qabaq Ərbəyin üçün baxım ki, bax, bu da elə Allahın lütfü deyə, and olsun. Baxdım, gördüm ki, mahnıya da, yəni ki, mahnı deyəndə ki, yəni o mərsiyəyə, o şeyə. Elə oturdu, gələ bir günə ki, onun üçün yazılıb. Yazıldı, maşallah, onu canlandırdı Hacı Ceyhun qardaşımız. Söz budur ki, Hacı, birdən bir şeyə, yəni bilsən, həvəs olmasa, birdən desələr ki, məsəl üçün də, bir filankəs haqqında, nə bilim, neyinsə haqqında yazgın, yazarsan ha, ancaq o olmaz da. O olmaz. İndi görgünən ki, Füzulinin bulaq olub. Mən belə fikirləşdim ki, çünki bunu yazanlar bilir, qələm əhli bilir. 7 beyt qəzəl yazırıq da, 7 beyt qəzəl yazırıq. O qəzəldə yazdığımızda, bəlkə bir ay çəkir, nə bilim, düz də yazmırıq, qeyb oxuduruq, bilən deyir ki, burada bunu belə elə, belə elə ginə. Əgər bunu biz ərsiyə çıxardırıqsa bir ayaza da, birdən Füzuli də bizi kimi yazıbsa, bu cürlə fikirləşib, bu cürlə yazıb, bu cür müddət vaxt, mən belə deyərəm ki, Füzuli harada bir 5000, 6000 il ömr eləyib, hələ bir dənə Leyli Məcnunda ya, bütün əsərlənib, hər şey qoy kənara. 5600, üçdə birini yazıb çıxardıb ortaya, çıxarsa ortaya, 5000, 6000, bu gedişatla bizə ömür lazımdır ki, yazaq. Onlarda İmam Hüseyn ağanın bərəkətli ki, bulaqdır. Sonra bulaqdan su gəlir, da buna ehtiyac yoxdur ki, oturub fikirləşir. Oturub Kərbəlada yazır. Oturub yazır, bulaq gəlir, bir daha deyanmır, yazır. Yazır, amma bizi kimi oturub fikirləşsə, yəni deyirəm, o yəni bir 5 il, 6000 il, ömr eləyib ki, əgər bu bənətini bu cürlə yazıb. Yələ yaşamaq şəhətində, yazmaq nədir ki, sizin yazıdılar, kimin 30 kitabı var, 40 kitabı var. Bugün yazır, sabah unutuldu, getdi. 500 ildir yaşayır. 500 ildir yaşamaq şəhətində, qiyamət ezanı yaşayacaq. Mən bir şeir deyim, qəzəl deyim, xanım Fatimə Zəhra bilirdi ki, İmam Hüseyn ağa ilə görüşəcək. Amma oradan dözmədi. Dözmədi, durdu, gəldi Kərbəlaya. Elə qanlı bir sədəf ayrılıb. Olub aşikar o xəzinədən. O xəzinə ki, vəli getməyir qəmi qəlbidən, dağı sinədən. Bu nə macara, bu nə nalədir, bu nə səhnədir ki, Mədinədən gözü qan dolu, ana Fatimə, tutub üz gəlir sənə Kərbəla. Edir əhfəqan, belə ərz edir, ver Hüseynimi mənə Kərbəla.
belə vadar eylədi madəri, ananı belə vadar eləyər, bala dərdi çöllərə salmağa. Dözə bilməyir çün Hüseynisiz, dəxi məhşərə kimi qalmağa, oyan ey suyu quruyan məkan, ana qəlbini ələ almağa, yerə diz çöküb və dizin dizin, düşüb ardına yeri Kərbəla, əli boş gedir, verə bilmədin, əziz oğlunu geri Kərbəla. Dili zarımı məni çöllərə salan eşqimin qəmi dağlayır. Çəkilib tamam bu çölün suyu, nə coşur çayı, nə də çağlayır. Bu nə çöldür ki, bu həmən çölə gələn ağlayır, gedən ağlayır. Bu o çöldür ki, belə adlanır. Gəhi Neynəvə, gəhi Kərbəla, elə müftəla eləyib bizi. Bu həmən çölə Şəhi Kərbəla. Sənə Kərbəla, kim əgər gəlir? Sənə Kərbəla, kim əgər gəlir, əl atır o dəm göyə şükr edir. Sənə sarı kim gələ bilməyir, axıdır o göz yaşı fikr edir. Elə alisən uca zirvədə, nə ki göydə var səni zikr edir. Həm yerlərin dil açıb deyir, dağı Kərbəla, düzü Kərbəla, buna var səbəb, odur səndədir. Çün Hüseynimin izi Kərbəla. Neçə təşnənin bu şəhadətə yetişən həmən çölü keçmişəm. Məni məst edən çün Hüseynimin fəqət eşqinin meyin içmişəm. İki səmtə eyləyib iqtida, iki ali qibləni seçmişəm. Biri dinimə, biri eşqimə, biri Məkkədir, biri Kərbəla, oyadıb edib dil zarımın ölü eşqini diri Kərbəla. Səni ey qana bələnən diyar, neçə aşiqə olalı vətən, odur torpağın dönüb olmayır, nə çiçəkli bağ, nə də göy çəmən, bu ki səyyara daha bəllidir. Buna şübhə yox, üzü Şaməsən, yola salmısan səri nizədə, neçə gör şəhid başı Kərbəla, qurumaz sənin selə dönmüş ol, əbədi gözün yaşı Kərbəla, əbədin gözü yaşı Kərbəla. Deməli, hacı, şeir var açıq şəkildədir, bizim o klassiklərimizdə, qəzəlin üstündə hamısı hədəf əhl-i beyt olub, 14 məsum olub. İndi əgər icazə versiniz, bir dənə də yəni bələnsən, biri var açıq şəkildə, yəni bilinirsən hədəf kimdəndir, kimdən gedir. Əl-əl-əsəlamdan gedir, Peyğəmbər salavatla gedir, İmam Əsəlamdan, İmam Əsəlamdan. Bu açıq şəkildə adla deyilir. Amma biri də var ki, qapalı şəkildə eşq, bu elə verilişin adı eşq kərvanıdır. Deyir, cövlan elə ey dil, sər iki uyumda nigarın. Yəni məhəlləsində cövlan, orada dolan ginan. Başqa yerdə fikrin olmasın, gedin məsəl üçün filan yerdə oturun, filan yer gedin. Aşıqsənsə, sənin yerin orada. Cövlan elə ey dil, sər iki uyumda nigarın. Səni qəbul eləsə də, eləməsə də orada. Eşq əhli kimi qoy gəzə dillərdə şüarın. Birdən aşıq da olmasa, onlara oxşat özvü, onlar kimi də dilində şüarın gəzə, bu da aşıqdır. Zövlan elə ey dil, sər iki uyumda nigarın, eşq əhli kimi qoy gəzə dillərdə şüarın. Yarın sonacan ömr eləsən məntəqəsində, sözsüz ucalar ölsən əmən yerdə məzarın. Necə ki, Füzuli bir ömür öz yarının məntəqəsində, dövrübərində ömr elədi, harada öldü, orada da məzarı ucaldı. Yarın sonacan ömr eləsən dövrübərində, sözsüz ucalar ölsən əmən yerdə məzarın. Gülzar məhəbbətdə elə naləni çəkdim, bülbülləri sustu həmən an fəsli baharın. Aşiq ki, bir dənə fəryat idi, məzun gəldi Leylin məzarın üstündə, bir dənə fəryat çəkdi, orada nalə çəkdi. Orada vəhşi heyvanlar, quşlar, hamısı o səsdən yer göy titrədi. Fəryad, nalə çəkmək də bülbülə məxsusdur. Deyir, gülzari məhəbbətdə elə naləni çəkdim. Bülbülləri sustu həmən an fəsli baharın. Onlar sustular ki, bizdən betəri gəlib, bənəcən olur ki, bizdən betəri gəlib nalə çəkməyə. Məndən məni aldı, yerinə qəmləri verdi.
Qəsdi nə idi mənlə görən sevgili yarın? Ancaq hədəf bu idi, bunu, bundan alacağım. Bundan alacağım bunu. Görürsən, qəsdi nədir? Amma zahirə baxırsan, görürsən ki, bunu zəfalardır zaten. Amma daxilində ən bəxtəvər insan odur ki, onu seçir, onu ilə başlayır bu işi görməyə. O etabları keçmək həmən bu insandır ki, ona şamil eləyib ki, sən keçəcəksən bu əzabları, bu etabları keçəcəksən hara? Amma batında gəlsən, gözəl bir yerə çıxırsan. Qəsdi nə idi mənlə görən sevgili yarın? Məndən mənə aldığı yerinə qəmləri verdi. Qəsdi nə idi mənlə görən sevgili yarın? İmzanı çəkib, qətlimə fərman verib olşuq. Əhd-i peyman bağladı da İmam Hüseyin ağa. İmza çəkildi ki, mən indi belə eşitmişdim ki, aləm üzərində bu Kərbəla vaqiyəsini Allah Taala göstərir. Deyir, kim bu gedişatlar olacaq, bunlar olacaq. Kimi deyir, hətta gəldi Eyyub Peyğəmbərəcən, o səbirli Peyğəmbər. Gəldi, baxdı, ilah pərbəri, mən ona tab eləmərəm. Amma deyir, İmam Hüseyin ağandı, gəldi, getirdi ələmi, deyir, qiyamətəzən saxlayaram bunu. İmzanı çəkib, qətlimə fərman verib olşuq. Mümkün deyil artıq deyişə hökmü qərarın. Artıq mümkün deyildi, gəldi Kərbəla, bu olmalı idi. Mümkün deyildi ki, birdən orada gəlir, deyildi, buradı neyinə var, birdən bir şey var, söhbət. Gəlib keçsə, deyildi ki, bu oran ətirini, qoxusunu hiss edir, deyir, Diyanun. Diyanun biz dediyimiz yer buradı. Deyir, neyinə var buradı, hə, saxlayın burada, mən bura imza çəkmişəm. İmza çəkdim məni üçün bura. İmzanı çəkib qətlimə fərman verib oluşuq. Mümkün deyil artıq deyişə hökmü qərarın. İndi burada gəldilər, yer edirlər. Söz var axı, deyil, adına deyil, adam minnət qoyur, insan boyuna. Verən alanı, onu mən çox edə demişəm, verən alanın boyuna minnət qoyur. Bir şey ki, hədiyə eləyir, ona verir, minnəti bu qoyur da onun boyuna. Görsən, verdim sənə. Amma burada əksinədir. Verən Allah alandan minnət istəyir. Yine olar, bunu verdiyimi qəbul elədi, yalvara-yalvara verir. Yalvara-yalvara deyir ki, nə olar, bu xanım Zeynəb ilah pərvə, bu qurbanımızı da qəbul elə. Amma başqa cür deyə bilərdi, ilah pərvə, gördün, minnəti qoyardı Allahın boynuna, verdim, onu da verdim. Amma nə deyir, əksini deyir, ilah pərvə, bu qurbanımızı da qəbul elə günə. Nəqdi canovun qiymətinə vəslə yetərsən. Yarı ilə əgər tutsa bu sevdada bazarın. Əgər bazarın tutsa, qəbul eləsə, sən istədiyin yerə visalı yetəcəksən. Nəqdi canovun qiymətinə vəslə yetərsən. Bu visal bir nə visaldır? Bu aşiqi nə qədər aşiq sağdırsa visalda döyür, ayrılıqdadır. Birdən deyər ki, mən istədiyimə yetdim, yalan deyir. Ölməm sən, ayaq üstəsən. Sən ancaq dünya istədiyini yetə bilərsən. Çox üzr istəyirəm, bir oğlan bir qıza, nə pulla, nə bilim, nə ilə visalda yetə bilər. Amma bu eşq, ilahi eşq də, bu eşq kərbanıdır. Burada aşiq nə qədər sağsa, ayrılıqdadır, hicrandadır. Öldün, visalda yetdin. Nəqdi canovun qiymətinə vəslə yetərsən, yarı ilə əgər tutsa bu sevdada bazarın. Hər birinə cəfa var idi, verdim, mənə çəkdim. İndi nədir, ey çərxi fələk, dərdi nəzarın. Məskən elədim kəndimə mən vadiyi eşqi, artıq bilinir aşiqiyəm hansı diyarın. Qəmlər çəkən aşiqlər içindən tapılarmı? Bir kimsə çəkə qəm yükünü səyyar zarın. Bir kimsə çəkə qəm yükünü səyyar zarın. Allah can sağlığı versin, Allah əcir versin, Allah bu ərbəyinə gedənlərin də ziyarətini qəbul eləsin. İnşallah bizlərə nəsib olsun ki, bizdə gələni. Amin, inşallah. Allah sizi qorusun, ustad. Var olun, acı. Allah sizi qorusun, var olun, var sağ olun. Apardı sizdə bizi Kərbəlaya. Allah razı olsun sizdən. Acı davam edək, inşallah. Bu Kərbəla məktəbindən və yaxud İmam Hüseyn, daha doğrusu İmam Hüseyn məktəbindən öyrənə biləcəklərimizdən. Bax, bu Həzrəti İmam Hüseyn fi səbilillah, Allah yolunda bəşəriyyətin nicatı üçün canından keçdi, məlumdur. Biz necə edə bilərik insanlara, belə deyək də, insanları sevmək. Bax, insanlara
sevgi göstərək, məhəbbət göstərək. Axı biz deyirik ki, bu məktəbdir. Məktəbdən nə öyrənə bilərik? Bax İmam Hüseynin məktəbindən. İmam Hüseyn elə etdiyi kimi, İmam Hüseyn dəstiri belə deyək də, insanları necə sevə bilərik? Və yaxud hətta bəzi günahkarları necə sevə bilərik? Bu da bir ülvi bir məsələdir. Bu da İmam Hüseynə xas olan bir şey. Ümumiyyətlə, Əhl-i Beytə xas olan bir məsələ idi. Günahkarları da onları seviblər. Uzaqlaşdırmayıblar özlərindən. Biz isə biraz nöqsanı olan, xətası olan, günahı olana yuxarıdan aşağı baxırıq, onları özümüzdən uzaqlaşdırırıq. Bunu necə edək, düzəldək bu əlaqəni, münasibəti? Başa düşdüm sualınızı, minnətdaram sizə. Təşəkkür edirəm Adı Səyyarada, şeirinə görə, şeirlərinə görə. Allah razı olsun. Suala gəldi desə, insanlara sevgi, ümumiyyətlə, İnsanların islahını düşünən, onların hidayətini düşünən bəşər birinci öncə onları sevməlidir. Sevmədən onları necə islah eləyəcəksən ki, gələk içində bir məhəbbət olsun. Məhəbbət olmasa sözün təsiri də olmaz. Nifrətlə, kinlə nəsiyyət eləməzlər. Sevgi ilə, məhəbbətlə nəsiyyət eləyərlər. Sevərək nəsiyyət eləyərlər. O ki, qaldı günahkarı sevməyə. Gələk ilk öncə insanın fikirləri dəyişilsin. Bir nəfərə filan kəsi sev deməkdən öncə onun gələk ona olan baxışını dəyişmək lazımdır. Ağıl dəyişməyənə qədər qəlb də dəyişilməz. Qəlb dəyişilməsi əqlə bağlıdır. Psixologiyada belə bir qayda var, üçlük deyilir də, üç dənə prinsip var. Birinci deyir, insanın fikirləridir, daha sonra hisslərimizdir, ondan sonra davranışlarımızdır. Mənim sən olan birinci baxışımdır, ondan sonra məndə duyğular yaranır, o baxışıma uyğun. Baxışım əgər bir növ, belə deyək də, yanlış olarsa, baxışımda bir kin-kudurət olarsa, istərsən mənə negativ duyğular olacaq, oyanacaq, nifrət eləyəcəm, kin də danışacaq. Və deməli, belə deyirlər, fikirlər, hisslərə, hisslər də davranışa təsirini göstərir. İlk öncə baxışlarımız dəyişilməlidir və hətta psixologiyada deyirlər ki, hadisədən çox hadisəyə olan baxış insana təsir edir. Görsən, bir dənə hadisə baş verib, iki nəfər eyni hadisə olar üçün baş verib. Amma iki dənə fərqli təsirlər var. Görünən budur ki, hadisədən mühüm sən ona baxışındır, necə baxırsan hadisəyə. Məsələn, Həzrəti Zeynəb salamullahi aleyhə Kərbəlaya deyib, mən rəaytu illa cəmilə, gözəllikdən başqa bir şey görməmişim. O istəyir, onu yıxsın qarşı tərəf. Deyir, gördün, Allah sizin nə günə qoydu. Bir dənə hadisə baş verib, İbn-i Ziyadın baxışı, Həzrəti Zeynəbin baxışı. Gördün, Allah neyin edirsə, Həzrəti Zeynəb deyib, mən rəaytu illa cəmilə, gözəllik görmüşəm. Mən orada Allaha eşq görmüşəm, məhəbbət görmüşəm, fəda görmüşəm, fədakarlıq görmüşəm, aşıqı, məşuqa görə necə canından keçdiyini görmüşəm və s. Bəli, bu qədərdir ki, danışdım, gələk insanın baxışları dəyişilsin, baxışları dəyişilsin. Hətta insan zehnində bir cəhənnəm yaradıbsa, olduğu məkan gözəl məkan olsa da belə, kollega gözəl kollega da olsa belə faydasızdır, artıq zehnində cəhənnəm yaradıb. Bu, heç yenə razılaşan deyil. İndi gələn mövzumuza, günah eləyən şəxsə baxışımızdan çox şey asılıdır. İki cür baxa bilərik, bir nəvəli günah eləyib, bir belə baxa bilərik ki, bu günahkardır. Bir də belə baxa bilərik ki, yox, bu yaxşı insandır, günahı da var. Fərqli baxışda. Birinci şəx baxışda artıq istərsən, nifrət yaranır ona. İkinci baxışda, yox, mənim o yaxşı xüsusiyyətləri də var, onun kənarında bir dənə pis əməli də var. Və yaxud bir dəncə deyişək mövzunu, gələk özümüzə, məqər özümüz məsumuq, idealıq, özümüzdə nöqsanları var. Sonra gələk Allahımıza baxaq, görək Rəbbimiz günahkarlara necə davranır. Rəbbimizin günahkarlara baxışı nədir? Ya ibadiyəlləzina əsrafu alə ənfusihim, Quranda ayədir. Ay, ömrünü israf eləyən insanlar günahkarlara deyir. Çox maraqlı cümlə işlədib Allah-u Teala. İsraf nəyə deyilir? Gözün, iki nəfərdir yeməkləri töküb ortaya, yemək çoxdur da, indi ac vaxtıdır, yığıblar yeməyi. Biraz yiyəndən sonra qalır ortada nə qədər yemək, axırını ilə yığılatırlar, israf oldu da yemək. Allah deyir, ömrünü israf eləyənlər. Bu hanı o hanı? Yəni, ömrümüzü yığdız elə bir atdız da,
lazım olmayan yerlere, günahlarla. Allah yüzü naşir. Deyir, ay ömrünü israf edin, la taqnato, yaxşı da bu kadar məyus olmuyor. Yani ben sizi seviyorum da. Gəlirsinizsə gəlin, aydındır. Başqa ayda buyurur, qul selamun aleykum, günahkarlara salamdır məndən. İndi sənin Rəbbin bu cürünə baxır məsələyə, sən necə baxacaqsan? Əgər doğrudan Allaha çox aşıqsənsə, sevdiyin insana, sevdiyin insanın sevdiyinə görə də fikirlərini dəyişməlidir, yoxsa yox. Bir nəfər dostlardan bir qardaş başına gəlib, deyir, bir nəfərdən heç xoşum gəlmirdi, heç xoşum gəlmirdi. Haçan görürdüm, narahat olurdu, bu gəldi. Bir dəfə mənə qayıtdılar, deyir, o adam deyir. Deyir, bu bir sənə kimdir? Deyir, qayıtdı ki, kimdir? Deyir, filan kəsin qohumudur. Bu deyir ki, mən də o filan kəsini o qədər çox istəyirdim. Deyir, doğrudan deyirsən, deyir, hə. Bir anlıq öz duyğularıma baxdım. Gördüm ki, bir ömürdə buna nifrət edirdim, fikirlərim dəyişildi. Başa da bana nəvaziş edir, necə sən qardaş, yaxşısan mı, keyfin alın, o da belə baxır ki, nə məsələdir. Necə oldu mən dəyişildim biz? Niyə dəyişildim biz? Ona görə dəyişildim ki, mənim çox istədiyim bir insanın yaxınıydı. Duyğularım ona görə dəyişdi. Yaxşı, biz günahkara gəl, Allah çox istəyirsə, sən də Allahı çox istəyirsən isə, dəyişilməlisən axı. Onu çox istəyirdim. Onun bəndəsi daxı, onun qulu daxı. Bu baxışla baxmaq hadisələr. Ona görə gələk biz ibadət əhli, ibadət eləməyən insanlara qarşı qəlbimizdə bir məhəbbət olsun, onlara gözəl şəkildə nəsiyyət eləyək, onları çəkə bilək, cəzb eləyə bilək, onları sevə bilək. Boşuşursuz, onlara nifrətlə söz demək, bəzi vaxtlar mən bəzi yerlərdə olanı görürəm, elə nifrətlə görsən kimsə bir söz deyir ona, olmaz belə, onu belə deyək də, lazım olanda bir ağuşma da almalısın. Bəli, bəzi vaxtlar sərt də deməlisən, bunu çıxdım, amma günahkarı necə sevdikdən söhbət gəlsə fikirlərimiz dəyişilməlidir. Çox mükəmməl cavab idi Hacı, hələ Allah razı olsun. Təşəkkür edirəm. Çox qane edici cavab aldıq. Sözü vermək istərdim Ustad Hacı Ceyhuna. Bir rəvayət var, mən icazənizlə onu mən söyləyim. Hazreti İmam Sadiq əleyhissalam buyurur, atam İmam Muhammed Baqir mənə buyurdu, filan qədər pul ayır hər il, daha doğrusu 10 il müddətində, həc mövsümündə Minada Əhl-i Beytə, Hazreti İmam Hüseynə rövzə oxuddur, növhəxanlıq eləsin. Təbii ki, bu rəvayəti bilirsiniz də, bilməmiş deyilsiniz. Burada marağı çəkən, diqqət çəkən məqam budur ki, həm xüsusi günlərdə, əziz günlərdə, yəni həc əyyamında tapşırıq verir ki, bu məsələ olsun və eyni zamanda da ki, mina kimi, həcdə mina kimi, həm müqəddəs yer, həm əziz günlərdə. İmam Hüseyn yad olunsun, növhəxanlıq olsun, roza oxusun, mərsiyə oxunsun. Hz. İmam Sadiq əleyhissalam bunu babası, atası İmam Muhammed Baqir əleyhissalamdan nəql edir. Yəni, bu gör nə qədər əhəmiyyətli bir şeydir. Həqiqətən də bu sizin gördüyünüz iş, ümumiyyətlə, dolayısıyla ilə alimlərimiz, ruhanilərimiz də ilə bir növ bu işlə məşğuldurlar. Növhəxanlıq hacı demək olar ki, elə tək mərsiyəxanlıq deyil də, növhə oxumaq deyil də, doğrudurmu? Yəni, elə İmam Hüseynin halətindən danışmaq da bir, haradasa, necə deyərlər, bir növhə deyib, ağlatmaq. Mahiyyət eynidir. Mahiyyət eynidir də, bəli, haradasa. İndi orada mərsiyə janrı olub, ayrıdır, filan. Hacı əziz dəyəni, roza xan mərsiyə, onlar daha gözəl zahilinlər. Bəli, sözü və eyni zamanda da ki, bunu da bilmək istərdi ki, gənclər, siz uzun illərdir bu sahədəsiz, gənclərə nə tövsiyəniz olar bu sahədə? Biz görürük ki, maşallah olsun, yeni yetmələr, gənclər çoxdur. Mərsiyə oxuyurlar, növhə oxuyurlar. Bax, bunlara nə tövsiyəniz var? Eyni zamanda da mən dediyim bu rəvayətə də münasibətinizi öyrənmək istərdik. Buyurun. Bismillahirrahmanirrahim. Salamlayıram hər birinizi. Aleyküm salam. Bu verişə çağırdığınıza görə, dəvət elədiyinizə görə təşəkkür edirik. Həqiqətən mənəvi bir verilişdir. İnsanı ruhən, mənən Allaha yaxınlaşdırır və hacını salamlayıram, şəhid atamızı. Allah var edilsin, Allah inşallah. Şəhid qardaşımızı Hz. İmam Hüseyn əleyhissalamın qiyamətin günündə məhşur edilsin. Amin yarabbim. Mən
Gözəl ustadım, Hazır Amin qardaşım, salamlayıram. Allah özünüzün bir bəla eləsin inşallah. Təşəkkür. Gözəl ustad, gözəl şair, Hacı Səyyar qardaşımı salamlayıram. Aziz Allah təvvüzə qüvvət versin, Əhl-i Beytdən ayrı salmasın və təbii ki, Hacı Oqtay müəllim illərdir Peyğəmbər vali Peyğəmbəri öz gözəl nitqi ilə, öz gözəl aparıcılığı ilə insanlara gözəl şəkildə tanıtdırır. Hər birinizi salamlayıram. Gəldik Mərsiyə məktəbinə, Nohə məktəbinə. Hər halda bilirsiniz, bizim dahi yazıcılarımız, bəstəkarlarımız hətta gedib məsciddə oturub, Rovzə və Mərsiyə üstündə oxunan ləhni havacatı nota alıb, gəlib ondan Leyli Məcnun əsəri yaradıblar. Məsələn, misal çəkə bilərik. Çox heç, yəni, çox da uzaq tarixə getmək lazım deyil. Allah rəhmət eləsin, Üzeyir Hacıbəyov. Üzeyir Hacıbəyov. Məsələn, çox əsərlərini gedib oturarmış məsciddə, nota alarmış və həmən o Mərsiyədən not aldığı, notdan əsər yaradarmış. Həzrəti İmam Hüseyn əleyhissalamın nohəsini demək hər insana nəsib olmur. Məsələn, mənim bu vaxtacan 45 dənə tələbəm olub. 45 tələbənin içindən saf çürü eləmişəm 3 dənə cəmi özünü doğruldan. O deməkdir, Noha xanlığı bazara və yaxud səs gözəldir, yox. Birinci ədəbdir. İkinci, hazı təsdiq eləyər, şeiriyyatdır. Vacibdir ki, Noha xan şeiriyyatdan az da olsa agahlıq olsun. Elə mən götürüm dəftər əlmə, oxuyayım, mən Noha xanam. Yox, bunu inan iş qutarmır. Əgər bir şeirdə bir səhvə yol versəm, məsələn, Hacı Səyyarın yazdığı şeirə və Hacı Səyyarın haqqını zülm eləmiş olacaq və qiyamət gündə də ona cavab verəcəm. O məndən tələb eləyəcək. Niyə mənim yazdığımı körrədim və əzik şəkildə insanlara satdırdım? O 45 nəfərin içindən, əlhəmdülillah, 3 nəfəri saf çürük oldu. O 3 nəfərdən də 1 nəfəri, belə deyək, yüksək, əlhəmdülillah, səviyyədə, xidmətdədir. Əhl-i beyti səsi ilə, əxlaqı ilə ədəb. Çox üzr istəyirəm, yəni Hacının sözünə qüvvət. Doğru, həqiqətən də birinci bizim, yəni bu sözlər, zatlar yazılır. Əsas ona bir yaxşı bilmədiyi bir də gedib öyrənəsən, deyəsən. Bizim ustad şairimiz Hacı Ələmdar Mahir bir Ələl-Əsəlam haqqında bir şeiri var onun, açaram rədifli bir şeiri var. Divar açaram. Mən Məsihadan anamsa ucadır Məryəmdən. Məni dünya. Məni dünyaya getir, sözə bax, məni dünyaya getirsin deyə naməhrəmdən. Bütün məddahlar bunu belə oxuyurdular. Heç kez də qulaq asmadı. Məni dünya, Ələl-Əsəlam dilindəndir ki, mən Məsihadan anamsa ucadır Məryəmdən. Gör nədir Ələl-Əsəlam. Məni dünyaya getirsin deyə naməhrəmdən. Əstəxfirullah, nə olacaq? Belə çıxır ki, Ələl-Əsəlam deyir ki, məni anam naməhrəmdən dünyaya getirsin. Hamısı da bu cür oxuyur. Ceyhuna dedim ki, bir dənə Ceyhundan başqa hamısı ələnsin oxuyur. Ceyhuna dedim ki, Ceyhun, elə deməyindən, bir dənə orada, yəni neyə dedi, ona dedi, yadıma düşdü mənim. Dedim, orada bir dənə vergül qoyunə, məni dünyaya getirsin deyə, deyən orada, pauza verginəmdən. Məni dünyaya getirsin deyə, naməhrəmdən onu gizlətmək üçün Kəbəyə divar açaram. Amma bunlar nə deyirlər? Məni dünyaya getirsin deyə naməhrəmdən, burada deyənlər,
onu gizletmeyi için Kabe'yə deyib. Məna da etir, hər şey etir. Bir dənə bunların içində nə qədər məddah var bir dənə. Yəni, neyə görəcəm, bunu misal çəkdim. Ceyhun düz deyir ki, gərək şeiri bilinci sən özün oxuyanda da rahat oxuyasan. Biləsən ki, girəsən onun mənanın içində, biləsən ki, nə deyir, yaşayasan da onu yaşayan şey oxuyasan, səsin də belə. Biri də var ki, neçə oldu, mən özüm məsələn yazılı surətdə öz şeirimi oxuyanda, belə bilirsin ki, o effekti verəmirəm. O şeyi verəm. Üçün elə bir məktəbdə uşaq dərs oxuyur, şeir oxuyur, tək qutarımız kimi şey. Bir də bu əzbərləyəndə rahat şey, o şeiri demək olur bələnsinə. Bəli, Hacı, Allah razı olsun. Çox gedmişəm, Hacının dərslərini gedmişəm, şeiriyyat dərslərini, Məcmək Şüarada. Ki o vaxt çox şairlər tanınmış, indiki şairlər çox gəlirdilər Hacının dərslərinə gənclərdən. Allah var eləsin. O, mən tövsiyəm budur ki, cavanlarımıza, cavan məddahlarımıza inşallah çalışsınlar, biraz şeiriyyatda maariflənsinlər. Bəli, bəli. Və mərsiyə oxuyanda mərsiyələr, qədim mərsiyələrə çox müraciət eləsinlər. Raziyə, qumriyə. Razi, qumri, asi, nəbati, tuti, o qədər qədim bizim mərsiyələrimiz var. Məsələn, elə o Leyli Məcnun əsərində olan o mərsiyəni ki, nota almışdı Üzeyir Əzbəy, o məsələn, o mərsiyənin bundan ibarətdir ki, məsələn, belə əhd eyləmişəm, ey bacı canan miləyən, ərsəyi kərb bəlandə, boyanan qan miləyən. İndi bu mərsiyən deyən yoxdur. Aləm niyə bəs olmadı Viran Əli Əkbər? Bu da eyni latdır. İkisi də eyni latdır. Və məsələn, Gönçələyəş xərabə içirə, yatma bağrı qan səkinə. Yatma, bağrı qal, səkinə. Məsələn, bunu da nota alıb, elə o əsərdə var. Mən cavanlara mənim tövsiyəm bu olardı ki, çalışsınlar şeiriyyata çox şeir əzbərləsinlər. Qəzəl, ələl məxsusda qəzəl əzbərləsinlər və yaxud ustadların yanına geçsinlər, qəzəl ustadlarının, otursunlar dizlərinin dibində, tələb eləsinlər. Düşsünlər də Allah rizan. Çünki mərsiyənin binası, nohənin binası şeiriyyatla bağlıdır. Qəzəliyyatı bilməklə bağlıdır. Və qədim o bizim nohələrimiz ki var, onları da məsələn, mənim səsünlər çəkildi şamı nohəmiz var bizim. Çəkildi şamı qətar Zeynəb əsas işrət olub mürətəb. Bu mərsiyə özü başdan ayağı tarixdir. Kərbəlanın tarixidir. O qədər burada sirri, məsələn, sözlər var ki. Məsələn, görürsünüz ki, bu günləri bu mərsiyəni artıq gənc bizim məddahlar, məsələn, görürsünüz ki, bunlara müraciət eləmirlər. Qaçırlar asanlığa, asan bir şeyin üstünə. Asandan da çətinliyi görməsən, asanlığa gəlib çata bilməzsən. Asandan da çətinə gedib çata bilməzsən. Gərək çətindən başlayasan ki, gələsən, asandda deyən asan sənin üçün rahatlaşsın. Odur ki, bir dənə də istəyir, Acıcevrdan ilhamlandım həqiqətən. Çox gözəl nöqtələrə toxunur. Orada deyir, görsünüz deyir, bu çəkildi şamə bir tarifdir deyir. Həqiqətən də mərsiyələr, nohələrdə gəlir qarşı tərəfə Kərbəlanın mahiyyəti, İmam Hüseyn ə.səlamın hədəfi, amalı mərsiyə şəklində o şəkildə gəlir izah olunsun, söylənilsin. Yəni, sırf belə deyədi, emosional duyğulara köklənmək lazım deyil. Onlar öz yerində mütləq də olmalıdır, mərsiyədə zatən o var. Amma insanları düşündürmək, Kərbəlanın mahiyyətini aşılamaq, İmam Hüseynin hədəfini bəlli eləmək. Bəli, o şəkildə olarsa doğrudan da həm əqlə yönəli, həm qəlbə yönəli, o daha çox yaşayar. Sizdən ilhamlandım, bağışlayın sizin fikirlərinizi. Düpbədüz, Allah sizdən razı olsun, Hacı, həqiqətən doğru bir
vurğu vurdu və Kərbəla vaqiyəsinin tarixinə gərək baxsınlar bizim bu ümmətdaşlarımız. Bilsinlər ki, Hz. İmam Hüseynin İmam Hüseyn əleyhissalam bu tarixdə nələr çəkib, hardan gedib, kimi ilə gedib, birinci gəlib harda xeymə qurub, xanım Zeynəb o xeyməni quranda İmam Hüseynə nə deyib? Bu tarix mütləq bunlar mən cavan məddahlarımıza tövsiyə edirəm və ilk növbədə də Quran oxumaqlıq vacibdir. Bacarmaq lazımdır. Təcvid mütləqdir. Hər bir məddahın boynundadır. Azan verməklik hər bir məddahın boynundadır. Əgər istəyirsənsə bu yolda xidmət eləyəsən, Hz. İmam Hüseyn azan da verə bilirdi. Hz. İmam Hüseyn Quran da oxuya bilirdi. Hz. İmam Hüseyn Əli Əsğər üçün novhə də oxudu. Hz. İmam Hüseyn düşmənlə üzbəüz dayandı. Allahın o qazbəyaqları gözəl dedi bir bazar idi, ticarət idi. O ticarətdə Hz. İmam Hüseyn o ticarəti də gözəl bacardı. Və İmam Hüseyn kimi o ticarəti bazaran yoxdur və olmayacaq. Bir dənə Hz. İmam zamandır ki, Hacı Beyağlar gözəl ustadım qeyd elədi ki, Ərbəin bizi zuhura doğru apar. Ərbəin bizi İmam zamana doğru apar. Odur ki, Allah inşallah bizi Hz. İmam zamanın yalancı yox, həqiqi yanında olanlardan qərar verir. Belə əhd eyləmişəm, ey bacı cananım ilə Ərsəyi kərbi bəlada boyanım qanım ilə. Mən uşaq idim xatırlayıram, biz onda hələ məscidlər açılmamışdı. Hacı, qoca kişilər sevirdilər də bu mərsiyələr. Hacı, üzr istəyirəm sizlərə. Hacı, orada bir beyt var, bu bənd var. Çoxsa deyir ki, İmam Hüseyin ağa onu deməz axirələrcəsinə özünü. Deyirəm ona ki, bir baxın, İmam Hüseyin ağa mərsiyə yazıb ki, ya, o desin. Bu şair istədiyindən, onun dilindən deyib. Razı yazıb da, deyib fərq qoyur, deyir ki, düşdü İbrahim əgər şövqə havayı eşqə. Mən də bir dənə o şeyi bilirəm ki, indi bəlkə də bilir, məşhur mərsiyə deyil, məşhur beytdir. Deyirlər ki, indi bəlkə də olub da şair təfəkkürüdür bu, bəlkə də həqiqətən olub, mən onunla işim yoxdur. Deyirlər ki, İbrahim Peyğəmbər, İsmail Peyğəmbəri kəsəndə başını, dedi, ata, məhəbbət qəlbə gözdən keçir, bağla gözmü, bağla birdən əlin gəlməz kəsməyə, baxarsan gözüm gözmə sataşar, əlin gəlməz. İbrahim Peyğəmbər deyir, bağlayır, amma deyir ki, Allah-u Teala deməmişim, bağla kəskinə, dedi, kəs. İndi burada razı, Allah razı çox, bütün mən öz aləmdə deyirəm ki, bütün nə qədənə mərsiyə yazan bizim şairimiz Seyid Əzim kimi dünyaya meydan oxuyan şair yoxdur, onun da qabağına səs çəkib mərsiyə yazmaqda. Razı hamısının qabağını səkib, yəni ədəbiyyat yaradıb mərsiyədə. Deyir, düşdü İbrahim əgər şövq həvayı eşqə, eşqin havasının əvəzinə düşdü ki, mən daha aşiqəm. Düşdü İbrahim əgər şövq həvayı eşqə, etmədi tab vəli dərdi bəlayı eşqə. Ora dözmədi, göz bağladı. Bircə qurban ilə gəldi o minayı eşqə. Gəlmişəm mən bura 72 qurbanım ilə. Nə göz bağladım, nə bir şey. Hamısını da verdim, getdi. Bu şairin, yəni şairin İmam Hüseyin ağa dilinə deyir. İmam Hüseyin ağa durub özünü deyək ki, ya mən ondan... Bu şairin sevdiyindən, məhəbbətindən, şairin içindən gəlir. Bir şair də deyir ki, suyun dilindən danışır. Susuluqdan quruyan ləbləri su yağ deyilər. Onda ki, İmam Hüseyin ağa meydanda neçə dərəcə istinin altında imtihan verir. Deyir, bütün məlakələr açır ərşin qapı pəncərəni, deyir ki, ilahi bir bəndəyə baxın. Deyir, yox, mən yox, siz baxın. Mən ki, niyə insan yaradın, deyir ki, yaradma, qan düşəcək yer üzünə, torpağa, deyir ki, niyə ki, mən biləm, onu siz bilmirsiniz. Bax, deyir, Cənab Cəbrəl, deyir ki, bax, nə istəyir, nə deyir. Onun yerinə kim olsaydı, bir başqa adam olsaydı, yəni, bir ahva eləyər də, bir dənə mənə bir insan, bir istəkən su verən, nə bilim, nə bazı şey göstərən lazımdır.
Deyir, dodaqlar çatlayıb, ancaq zikirdədir. Bir dənə ahuva eləmir, demir ki, mənə su. Zikirdədir, deyir, Cənab-ı Cəbrail gəlir qənədini çəkir, kölgə salır. Çək şəhbərivi aşiq məşuq arasından. Aşiq odur ki, laxtalana qan yarasından. Sən keçkinəsən, mənim arama nöş gizsən, mən razı niyazlıyam öz məşuqumdan. Aramıza nöş gizsən. Su da deyir ki, mənə ehtiyacı olan bir adam var, ancaq məni istəmir. Əbiyyət, o məni istəmir, mən istəyirəm onu. Su dilə gəldi, şair təvəkkülü, su dilə gəldi ki, o mənə yaxın gəlmirsə, mən gedirəm ona. Susuzluqdan quruyan ləbləri su yad eylər. Yadına saldı ki, bir dənə quru susuzluqdan çatlamış dodaqlar var. Çaxır belə axır. Belə, yəni düz gəlmir. Güya ki, bu da təsəvvür ki, İmam Hüseyin ağanı axtarır. Belə axır. Susuzluqdan quruyan ləbləri su yad eylər. Gəzər avarə. Vurar başını daşdan daşa, gəlir şəlalədən, o daşa deyir, bu daşa deyir, əks sədalar verir. O sədanı da boş yerə vermir. Gəzər avarə vurar, başını daşdan daşa, növhə oxuyar, başı daldan kəsilən bir başa. Gəldi, gördük ki, başı kəsilib artıq. Bu da suyun pərişanlığı, çatdıra bilmədi özünü. Bu şair, görsün, suyun dilindən danışır. Şair də var, dəmrin, peykan dilindən danışır. Deyir ki, mən bir şey nədir, mən belə məğzini deyirəm, qövsündür səhv edəmirəm. Deyir, mən bir parça dəmir idim, atmışdılar məni. Götürdülər zindanda, alovda qızdırdılar, zindanda döydülər, bastılar suyun içinə, çıxartdılar, döydülər, bastılar. Mən o suyun içinə basanda, mənim məqsədim o döyür idi ki, şahit edib, məqsədim o döyürdü ki, Əli Əsgərin boğazını dəlim. Məqsədim o ki, su aparım onun üçün. Tərkibində dəmirin su var axı. O su gedəndə belə bir damla da görsək ki, mənim məqsədim oydu ki, Əli Əsgər üçün su aparım, onun boğazını dəlmək deyirdi. Bu şair dəmirin dilindən yazır. Yəni, çünki müxtəlifdir. Yəni, şairləri, oturanda indi bir naşadan da qeyd edəm, sən deyək, yox, daha bələnsən olmadı da, İmam Hüseyin dursun desin ki, mən İbrahim Peyğəmbərdən üstünəm, o bir dənə qurban. İmam Hüseyin deməzdə bunu demir. Yəni, bu şair deyək, Füzuli bir dənə söz var, deyir ki, gər deyirsə Füzuli ki, gözəllərdə vəfa var, aldanma ki, şair sözü əlbəttə yalandır. Şair sözü hədis döyür, şəriyyət döyür, Quran ayəsi döyür. Söz də istədiyindən gəlib yazıb. Düzdür, indi çərçivəsində olmadı da, indi başqa şeylər. O biraz düz gəlməz də durub, indi başqa, yəni şəriyyətə əyri kimi yazsınız, dələsin. Yox, o təşbeylər var, şirtmələr var. O şair də indi qəlbindən gəlib şirtir də. Bənzərən bir qozaman dağı ki, dəryada durar. Özünü qaldırmıyor burada ama ki bakıp görəndə yani o döyür də şair sözü. Burası indi burada biraz başka şeydi. Yani başka bir şey olsaydı bir misal çekerdim sizin için. Yani sebep olmasın da bu söhbete. Allah korusun Allah sizi. Allah kömək olsun. Minnettarım size. Hacı Ceyhan. Mövzu başkaydı ona göre sizden, dedim ki yani, yani o mövzudan çıkmayaq kenara. Ben o güzel sesinizle bir ifa eşidək sizden. Bu növhə yeni bir nohədir, qədim havacat üstündədir, yəni sözlər özü də qədimdir. Xanım Rüqəyyənin dilindəndir ki, o ki, Həzrəti İmam Hüseyn əleyhissalam başı nizədə, sonra ki, gəlir teştin içində baş qoyulur Yəzidin sarayında ki, Xanım Rüqəyyə ağlayır ki, atamın başını verin, getirin. Hemen o məqamın şeiridir ki, şair şeiri alıb. Gəlmişəm fəqanə, yana yana mən. Gəlmişəm fəqanə, yana yana mən. Gözlərim saçaşdı, xeyzəranəm mən. Gözlərim saçaşdı, xeyzəranəm mən. Əmmə bir əlaç eylə, bu Yəzidə sən söylə. Əmmə bir əlaç eylə, bu Yəzidə sən söylə, vurmasın atamı, vurmasın atamı,
Vurmasın atamı, vurmasın atamı. Kalbim odlanır ateşi feraga. Kim vurur bu nevi Xeyzeran dodağa? Gözlerim feda ol qan axan dodağa. Yanmışam fərağından, qan axır dodağından. Vurmasın atamı, vurmasın atamı. Vurmasın atamı, vurmasın atamı. Zülm ilə talandı xan imanım əmmə. Qan ilə boyandı bağbanım əmmə. Yandı zülm əlilə aşiyanım əmmə. Təşdi zərdə qandaşdı, təşdi zərdə qandaşdı. Vurmasın atamı, vurmasın atamı. Vurmasın atamı. Ey yüzgar küfiyem, ağlama müktəda mənəm. Möhr afərinəşəm, nöqtəyi ibtida mənəm. Küfəlilər nədən belə zülmidə şiddət eylisiz? Dövrəliyib qonaq uzi, qəsdi cəsarət eylisiz. Cəddimə mövqeyi əzan, ərzi iradət eylisiz. Bir ayılın həya edin, barisi Müstəfa mənəm. Canı Məsihi qurtaran yeydi tənan bir daridan. Səs yaradan kəlim üçün şöleyi nur naridan. Müjdə verib Hüseyni də feyzi huzur yaridan. Qorxma deyib Hüseyni mən, qanı və xun bəham mənəm. Xilqət olan da ibtidam mən, hələ nurin abidin. Pərdənişini aləmə xəlvət o ehticabidin. Adəm olan da abigil, mən gilidim gilabidim. İndi də kulli aləmə sərvər müqtədə mənəm. Allah qəbul eləsin, Allah əcər versin. Allah əcər versin. Allah sizdən razı olsun. Allah özü mükafatlandırsın sizi, Hacı Ceyhun. Səsiniz uzaqsın. Neçə illərdir bu səslər hələ, maşallah olsun. Əli Əlimovla ilə tanımışıq da sizi. Bəli, o gün də yad elədik sizi tələbənizdən. Allah razı olsun. Neydi. Allah yad etdik sizi inşallah. Allah var olasınız. Hacı, son olaraq sizə sualım, Həzrəti İmam Hüseynin ziyarət aşurası. Ziyarət aşura məşhur bir ziyarətnamədir, duadır. Möminlər
oxuyurlar onu. İstərdi bu barədə bir məlumat verin. Sonra qonaqlarımızla inşallah suallarımız olacaq. Sizlə sağollaşacağıq. Buyurun. Təşəkkür edirəm Hacı Ceyhun əzizimizə. Gözəl səsini yenə də eşitdik. İllərdir ki, eşidirik. Həm də olsun aləmlər Rəbbinə. Allah onu əhl-i beytlə məşğul eləsin. Bəli, ziyarət aşıranı ilk öncə əhl-i beyt sevərlərinin hər birinə tövsiyə edirəm ki, heç olmasa həftədə bir gün ziyarət aşırı oxuyun. Heç olmasa bir gün. Çox tövsiyə olun. Və məsumların bu dua haqqında sözləri var. Məsələn, İmam Baqir əleyhissalam bir şəxsə deyir ki, İmam Hüseynə salam ver, iki rikət namaz qıl və bu ziyarət-i aşuranı oxu və onu bil ki, mələklər Hüseyni ziyarət eləmək istəyirlər, bu ziyarətlə ziyarət edirlər. Və davamında da buyurur, əgər ziyarət-i aşuranı oxusaz, Allah minlərlə savab verər, minlərlə günahlarınızı yuyar və minlərlə dərəcə sizi Allaha yaxınlaşdırar. Bu bir məsələ. Həzrət İmam Sadiqdən bu hədisi deyim sizə. İmam Sadiqdir, kim ziyarət-i aşuranı oxusa, üç şeyə zaminəm. Bir, bu ziyarəti məqbuldur. İki, səyi çalışması Allah qatında təşəkkürə layiq olar. Üçüncü də budur ki, hacətini alar. İnşallah. Bir dənə alimlərin tövsiyəsini deyim. Deyir, kimin əgər hacəti olsa, 40 gün eyni vaxtda ziyarət-i aşuranı oxusa hacətini alar. Bu da bir tövsiyə. Müşkül olanlar var da. Və ziyarət-i aşuranın bir mənasına da varsınlar. İzah tərcüməsinə də bir oxusunlar eləsinlər. Həqiqətən bərəkətli bir duadır və İmam Hüseynlə bir rabitədir. Həzrət Hüseynlə ünsiyyətdir. Yəni Kərbəlaya gedə bilməyənlər var. Bu dua ilə İmam Hüseynə yaxınlaşa bilərlər. Ərbəyində indi burada qalanlar. Hələ buradan bir dənə bu ziyarət-i aşuranı oxuyub İmam Hüseynə salam dua desələr, inşallah İmam duların salamlarına əleykum salam deyər. Allah qəbul edəsin inşallah. Hacı, neçə həftə artıq sizə zəhmət verdi. Allah sizi qorusun. Borcum idi. Bu cəmiyyətdən əsir yox. Allahın bizim üzərimizə qoyduğu bir minnətdir. Allah həmd olsun. Elə ömrümüz belə xidmətlərə sərf olsun. Valla siz çox zəhmət çəkdiniz. Sizə xüsusi təşəkkür edirəm öz adımdan da. Dostların adından da Allah sizi əziz eləsin. Bizlər sizi çox istəyirik həqiqətən. Neçə illər doğrudan Hacı Ceyhun toxundu ki, siz zəhmət çəkirsiniz, xidmətdəsiniz. Ali dərəcədə xidmətlərimiz qəbul olsun. İnşallah ömrümüzü sərf etməyə hazırıq xidmət yolunda. Hacı, siz bir dua edin. Sonra biz də qonaqlarımızla xeymənin yanında onların suallarımız olacaq. Siz dua edin, proqramımızın demək olar ki, artıq yekun buraxılışıdır, tamamlanır bu illik eşq kərvanı. Bir dua edin inşallah. Əlahi Rəbbim, bu eşq kərvanını ki, bu il qoşulduq, bizlər də istədik eşq kərvanı ilə Hüseynivə tərəf gedək. Gələn ildə bizə bu günlər nəsib elə. Amin. Davə Rəbbim, İmam-ı Zaman aleyhissalamın zühurun təcil elə. Bu kəslər ki, gedə bilmədilər Ərbəyinə müəyyən səbəblərdən. Allahım, Ərbəyinin feyzindən və rəhmətindən dəyərli qardaşlarıma və bacılarıma nəsib elə inşallah. Amin. Hacı var olasınız bir daha. Allah dualarınızı qəbul edəsin. Və Hacı Ceyhun müəzzindən bir xahişimiz olacaq. Gözəl bir mərsiyəni yenə eşidək sizdən. Sonra da xeymə ətrafında qonaqlarımıza sualımız olacaq. Bizi izləməyə davam edin. Əziz və möhtərəm izləyicilər, proqramımız davam edir. Eşq karmanı. Gər su verəm ucum
Yandı südamar su ramucam Yandı südamar su ramucam Sakali haram sana Dersin aç ayaklarımla Ahvalımı bil dodaklarımla Hicret çekirem kulaklarımla Organlı kadar su veren Kali haram sana Şəhid Əmir Kazımovun atası Hacı İlham. Şəhidlik uca zirvədir. Ancaq insanın övladının şəhid olması xəbəri gəldikdə insan sarsılır. Sizi ayaq üstə saxlayan, dözümlülük verən nə oldu? Əslində biz onun şəhidliyini bilirdik. O, onun öz arzusu idi ki, şəhid olmaq onun böyük arzusu idi. O yoldaşları ilə, bunlar hamısı o şəhid olandan sonra bizə agah oldu. Bir gün yoldaşları ilə hər kəsən öz arzusunu danışanda, kim nə olmaq istəyir, növbə əmirə çatanda əmir deyir ki, mən şəhid olacaq. Mən şəhid olacaq. O şəhidliyin bilirdiyi öz yuxusunu da görmüşdü. O yuxunu danışa bilmədi bizə. Allah imkan vermədi ki, o yuxunu danışsın bizim üçün. Biz yuxusunu görmüşdü. Son anda alınmalıymışdı o yuxunu danışmaq. Bizim üçün ən böyük şərəfdir ki, bəli, o şəhidlik, o nur bugün bizim evimizdən çıxır. Şəhid Əmir öz arzusuna çatdığı üçün sizi bəli, haradasa bəli. Bir təskini sayıla bilər də bu da. Bəli, bəli. Bəli. Kərbəla səhnəsinə baxdıqda orada olan hansı hadisə sizə oğlunuzu xatırladır? Əmirin şəhid xəbəri gələn günü, Şəhid xəbəri, axşamı ki biz o xəbəri aldıq, axşam ani mən gözümü yumdum, gözümü yumdum. O Kərbəla hadisəsi mənim gözümün qabağında canlandı. Canlandı.
onu 2013-cü ildə mən Kərbəla ziyarətində olanda belə bir niyyət elədim ki, yatım, yuxuda həmin səhnəni görüm. Anı yata bilmədim. Anı gözümü yumdum, o Kərbəla səhnəsi mənim gözlərim qabağında canlandı. Həmin səhnəni, Əmrin şəhid xəbəri gələn günü axşam, həmin səhnə mənim gözümün qabağında canlandı. O qılıncların səsi, qan, uşaqların fəryadı. 2013-cü ildə mən onu görmüşdüm, bir də 2020-ci ildə. Canlı. Bir ata kimi, oğlunuzun son anında yanında ola bilsəydiniz, oğlunuza hansı sözlər deyərdi? Mən Əmiri sentyabrın ayının 29-u yola saldım. Səhər saat 5-dən, axşam 5-in yarısı necə? Gözlədim. Yarım saat onun gedməyinə qalmış. Mən onunla görüşə bilmədim. Hələ bir ki, nə bilim, necə başa salınmış? Hələ bir hansısa bir qüvvə mənə dedi ki, çıx get. Mən çıxdım, gəldim. Yarım saatdan sonra mənə zəng etdilər ki, Əmir yola düşdü. Mən onunla görüşə bilmədim. Həmçinin də o 52 gündən sonra o şəhid xəbəri gəldi, biz onu dəfn edəndə mən onunla görüşə bilməmişəm. Yəni ki, bizim görüşməyimiz qalıb ora. Həzrəti İmam Hüseyn əleyhissalamın bəşəriyyətə ünvanladığı sözlər var, hədisləri var. Hər bir kəsə aiddir. O sözlərdən yığmışıq imamın xeyməsinə arxanızda. Gördüyünüz xeymədə toplanıb Hz. İmam Hüseynin kəlamları, bəşəriyyətə ünvanladığı sözlər elə sizə də hədiyyə ünvanında o namələrdən, o kəlamlardan birini götürməyinizi xahiş edirik. Böyük məmnuniyyətlə. Biz Əhl-i Beytin razılığı Allahın razılığıdır. Hz. İmamın kəlamı sizə hədiyyə olunur, hədiyyə ünvanında saxlayarsınız, elə şəhid balanızın muzeyində saxlaya bilərsiniz. Bunu da Əmiri muzeyinə qoyarıq, inşallah Allah qəbul edəsin. Bu bizim üçün böyük hədiyyədir. İnşallah Əmiri muzeyində yer alar. Əmiri muzeyində Əbu Fəzl Abbasın hərəmindən gəlmə çaşı var. Qəbrindən çıxmış çaşı var. Əmirin hərəmində İmam Əli Salamın hərəmindən gəlmiş qalça var. Bizə hədiyyə olunur. Bu da bizim üçün böyük bir hədiyyədir. Sağ olun, çox sağ olun. Dəyər verdiyi üçün, dəvət elədiyi üçün sizə təşəkkürümü bildirirəm. Allah zəhməti keçən hər bir kəsdən razı olsun. Allah əməlimizi kamil eləsin. Allah razı olsun. Biz də sizin əllərinizdən öpürük. Vətənə belə oğul verdiyiniz üçün, yəni vətəni ayaqda saxladığı üçün şəhidlər və sizin balanız, şəhid balanız. Sizin də əməyiniz böyükdür, əlbəttə. Sizin zəhmətiniz böyükdür. Belə aşıq övlad böyüdüb təhvil vermişsiniz.
vətən uğrunda şəhid olma istəyində, arzusunda yanıb yaxılan bir gənc idi. Bunda sizin əməyiniz var əlbəttə. Yəni sizin əliniz öpülməlidir. Yəni Allah sizi qorusun, Allah sizə uzun ömür versin. Allah ömür versin, Allah razı olsun hamımızdan. Sağ olun, çox sağ olun. Sağ olun. Ustad Hacı Səyyar. Elə bir mərsiyə varmı ki, ondan əvvəl və ondan sonra heç bir mərsiyə olmasaydı belə onu oxuyub gecə gündüz göz yaşı tökərdi. Mən Hacı Razının mərsiyələrini dəfələrlə oxumuşam. Dedim, əgər gələ bilsən sözü anlayan, bilən, bilsin nədən gedir. Birdən divara desəydin o mərsiyəni, daşa, divara desəydin, daş divara ağlayardı. Hönkürtü ilə onu özüm təsəvvür eləmişəm, yaşamışam. O mərsiyələr ki, mən uşaq vaxtından oxuyardıq Razini. Razi köhnə mərsiyə deyənlərin dilində, indi biraz seklib də yoxdur, Razini oxuyur, o köhnə kişilər də yoxdur, oxuyanlar da yoxdur, məddahlar da mərsiyədə oxuyanlar da yoxdur. Adətən bu klassiklərin, bizim klassiklərin mərsiyələri demək olar ki, tükənmək dərəcəsindədir. Nə üçün? Biri var sözü adi deyəsən, Hüseyin öldü. Adi sözü də öldü. Bir də onu bir bəzeylə deyir, təşbeylərlə deyir, bənzətmələr verir. İnsanın qəlbi titriyir. İnsanın qəlbi titriyir. Baxıb görürsən ki, Allahu Ekber, bunu nə düşünüb? Çünki bilsən, bizim sahəmizdə, biz onun üçün, biri də var ki, məsələn, şeiriyyatdan uzaq bir saat deyəcək, nə deyildiyi bir də sözdür. Amma biz bilirik ki, onu ki, bunun beyni nə olub, bu insanın düşüncəsi nə olub. O vaxtı ki, yaşlı kişilər deyirdi ki, elə bildiyinə razı Kərbəla vaqisində iştirak edib, uzaqdan baxıb, bir tamaşa edib, hamısını bir-bir çəkib nəzmə. Hamısını bir-bir. Razi mərsiyədə, hələ şeiriyyatda, qəzəlləri də zədə şirindir, amma mərsiyədə möhürünü vurmuş bir şairdir. Əlbəttə ki, o, yenə deyirəm, razi, məsələn, bizdə Allah rəhmət eləsin Həzmali, sərrafdan bir beyt deyərdi, indi belə yaxşı mənada ya, deyirdim ki, gör nə gözəl deyib, Hacı bu bəndi, deyirdi ki, iqid olsun razını. Qarışdırır razını, təəccüb etdi. Biz sərrafdan deyirik, bu razını qarışdırır. Nə üçün Hacı? Deyir ki, bu cür nə şairin qabağına sət çəkib də. Deyir, o boydana gəldim yetişim dağdı və ləbbeyk, əlləbbeyk, qurban kəsdim adı və ləbbeyk, əlləbbeyk. İndi sərraf axırda gör nə deyir. İndi ola bilə beytdə səhv deyərəm o sözün adını. İndi yadımdan çıxıb təxminən də, indi yəni tamaşaçılar da üzüldü sayısınlar, bir nə ola bilər o misranı səhv deyərəm. Deyir, bir qızıl əşyası olub, nadir tapılan bir qiymətli, dəyərli bir şey olub da qızıl. İndi səhv eləmirəmsə, bunu da səhv. Sərfəri-i nəqd-i mühən adı bənəsən bir şey olub. Mətəl, bizdə o vaxtı qızıl 25-liklər yox idi, 25 dənə idi, 26 dənə də öyrə idi. Amma bu da nadir tapılan, 10 dənə padişahın birində olardı, o həmən dəyərdir. İndi özü üçün, sərrafın da mənası adı başa çıxan, sözün sərrafı, qızılın sərrafı, sərrafın mənası budur, bilici, başa çıxan. Bunun da təxəllüsü sərrafdır. O mərsiyəni deyib-deyib, axırda gör nə deyib. Deyir, sərraf, xəyal eyləmə sərrafi suxansan. Deyir, sənin təxəllüsün sərrafdır. Xəyal eyləmə ilə ki, sözün də sərrafısan. Sərraf, xəyal eyləmə sərrafi suxansan. Ya əldə gəzən sərfəri-i nəqd-i mühənsən. Nə də ki, o nadir tapılan qızıl əşyasısan, o da döyürsən. Sərraf, xəyal eyləmə sərrafi suxansan. Ya əldə gəzən sərfəri-i nəqd mühənsən, söz sahibi bir özgədir, billahi nəsənsən. Odur sözün sahibi, salmış o sənin yadu və ləbbeyk, əl-ləbbeyk.
O senin yad ve lebbek, bu mersiyeni salmış, bu vagilen salmış. Yani bakıp görürsen ki, hakikaten de ki, bunlar da hususi bir Allah'ın vergisidir ki, çünkü insan, mesela için her adamın fitretinde Allah bir istedad koyup, ancak insan özü bilmir ki, o hansıdır, bilse, gider onunla meşgul olar, bile bir partaj ediyor. Mesela için idmandan getirilen, biri gelir, ne bileyim, güleşə, görür bunda alındıramır. Sen deme bunda, mesela futboldur, bunda ne bileyim boksdur, bunda nedir? Birinem gelir elmi okuyur. Ama ki şairliği budur ki, bakıp görürsen ki, hele bunu Allah, bunu dedim, görürsen deyir ki şansı getirdi, bir var ya böyle bizdimse. Ha bunun şansı getirdi, şansı getirmediği, bunun istedadındaki, fitretinde olan istedadıyla ettiği emel üst üste düştü, bir partaj elədi, geldi çıktı hara. Ona göre de ki, var indi şair fitretli, fitreten şair. Yani bu şair doğulu şair. Bir de başka sorudan gelme şairler de var ki, bakıyorsun onlar da, yani ki o dövrde. Şey, Mersiye için razıydı, ondan sonra çok değil Mersiye. Ondan sonra, biz razı edebiyattı da. Mersiye için edebiyatı yaratma çetin şeydi. Yani ki onu biz bildik ki çetin şeydi. Mersiye ne değil, o kesin ehvalatı başı salmak. Geldim Kərbəlidə. Ama bu, o əhvalatın içində ədəbiyyat yaradı. İmam Hüseynlə bağlı ilə bir istəyiniz olub ki, hələ də əldə edə bilməmişsiniz. Birisi, acı mənim istəyim oldu ki, mən Kərbəlaya gedməmişəm. Olmamışam Kərbəlada. Ziyarətində olmamışam İmam Hüseynlə. İkinci istərəm ki, mən Ərbəyində də ki, o qədər Ərbəyində də istəmirəm gedin, düz onun düz fəziləti böyüdür. Mən nə istəyirəm? Sakitçilik olsun Kərbəla. Girim İmam Hüseynə, demirəm, daha belə tək bir əməl olsun. O halı yaşayım orada. İmam Hüseynə yanına belə oturum hərəminlə üzbəüz. Çünki o basırıqda ancaq yol gəlsən, mən çəkiblər, göstərirlər. Yəni ancaq gəlirsən, keçirsən. Keçdin, getdin oradakı basın. Onun düzdür, öz fəziləti var. Amma mən istəyim bir sənətə, yəni ki, boşluq olsun da, bələnsin, o cür basırıq olmasın. Girib, mən İmam Rızaqa dolanda, mən girdim, bir dənə yata biləydim ki, bəlkə bir görünür. Gəldim, əqqabı tutuyanda, orada oturdum. Oturdum, bir dənə o hissi mən açıqlayamıyorum ki, nə adam his keçirdi. Çünki nə üçün? O vaxt minlərlə adam hadızdan gələndə danışırlar, burada belə, burada belə oldu, burada belə oldu. Minlərlə. Amma adam insan gedir, özü düşür orada. Bunların dediyi qaldı bir kənara. Bu halı özün tapırsan orada. Bu da hələ onlardan biridir. Mən Mersiyə yazanda, Mersiyə yazanda bir yerdə ağladım. Həqiqətən ağladım, gözümdən yaş gəldi. Amma ki, onu kiməsə məsələn desəm, bəlkə ona təsir qoymazdı. Onu mən... Deməli, tədarük Kərbəla. Gör bir necə sultanına etmiş tədarük Kərbəla. Açmış bəla meydanını, dünyaya salmış səs-səda. Məqsəd budur ki, canana aşıq canın etsin fəda, Zeynəb baxıb qılsın fəğan, Allahu Əkbər, ya Hüseyn. Çün qətli və amadədir, əllərdə xəncər, ya Hüseyn. Səqqa fərata yollanır, ətşanları sirab edə. Kərbubəla dəştindəki mehmanları sirab edə. Qardaş bağında qönçəvi reyhanları sirab edə. Xırda rüqəyyə səsləyir, Allahu Əkbər, ya Hüseyn. Əbbası atdan saldı bu üdvanı ləşkər, ya Hüseyn. İndi qardaş baxır qardaşına, görür ki, qardaşı getdi, beli sındı. Azı bilirəm, bu təsir qoyur səndə də. Biri-birinə gəlib deyir ki, atan öldü. Bu misal deyir, bəh-bəh, var dövləti qaldı mənə. Gəlib deyirlər ki, biraz keçirsin, gəlib deyir ki, anam da öldü. Deyir ki, şükür elə, anamın qeyrətini çəkməkdən canım qurtuldu. Gəbirlə ki, qardaşın da öldü, yıxılırdı da, deyinin belim sındı da. Bu misal idiə getirdim. Qardaşı, Hindi Əbbas qardaşı, Əli Əkbəri yola salandı, neçə qədəm gedir dalıyızan İmam Hüseyin ağa. Çünki orada dedilər ki, Peyğəmbəri yola salır.
o kadar oxşayırdı Ali Ekber Peygamber salavatullah. Get Ali Ekber oğul, Şifi Peygamber oğul. Bak görsen razı deyib bunu. Amma hamısını eyni zürə yola saldı İmam Hüseyin qətilgahına. Amma Ali Ekber'i qeyri-adi yola saldı. Neçə qədəm getdi dalıyla. Getdi qədəm dalıyla. Ha, Zeynəbin, xanım Zeynəbin 10% qeyrəti hələ biz qarşı bir kişilərdə olsa bizim bizim məqamımız var. Gör nələri dözü be. Peyğəmbərdən bu tərəfə hamısını görə-görə gəlib. Peyğəmbər birini görüb, o birisləri görməyib. Əl-əl İslam birini görüb, ikisini görməyib. Amma bu hamısını görüb, görə-görə gəlib. Gəlib Şamı. Deməli, indi yola saldı orada. Əli Əkbər də girir. Çünki nədir? Allah Hüseynin məşuqidir, həm də aşiqi. Hüseyn də Allahın həm məşuqidir, həm aşiqi. Bir-birini sevir. Əli Əkbərdə məhəbbəti var İmam Hüseyn ağanın qəlbində. Məhəbbəti var. Girir qoşunun içinə, neçəsini qırır, çıxır bayra. Allah izin vermir ki, Əli Əkbəri qətlə yetirsinlər. Nə üçün? Çünki onun məhəbbəti var idi aşiqinin və məşuqinin qəlbində. Çıxır deyir ki, ata, susuzluq mənə əldən salıb, demir, yorulmuşam. Dedi, ged, babam, cəddim, Peyğəmbər səni sirab eləsin, üzünü çöndərir, Əli Əkbərin məhəbbətini çıxardır qəlbindən. Orada da onu şəhid etdilər. Doğruyanda əbana yığanda xanım Zeynəb nə deyir, Hüseyn, qalx ayağa. Hə, qeyrətə baxır xanım da, qalx ayağa düşman baxır. Qardaş baxar əbbasına, qəlbində sızlar yarəsi. Etmiş fəratı lalərəng, qanlı gözün fəvvarəsi. Bir yanda düşmüş torpağa, növrəsdə can sətvarəsi. Leyla baxıb ərz eyləyir, Allahu Əkbər, ya Hüseyn. Dön bir geri meydana bax, doğrandı Əkbər, ya Hüseyn. Üzvü söndərdin, məhbir dön geri. Deyir, Kərəm əhli, verdiğin almaz. Verdik ona da bizə. Dön bir geri meydana bax, doğrandı Əkbər, ya Hüseyn. Ya Rəb, gəlir dərgahına qurbanların ən incəsi. Mövlanı taqətdən salıb işgəncələr işgəncəsi. Tutdu qucağında, dedi, su istəyir gül gönçəsi. Peykan ilə su verdilər, Allahu Əkbər, ya Hüseyn. Et bir nəzər ağuşuna, oxlandı Əkbər, ya Hüseyn. Bax, indi, burada bu bənddə ağlamışam. Qeyrət deyəndə Əli əleyhissalam qeyrətləri. İkinci qeyrət deyəndə Əbəlfəzl Abbasxan nəzər tutur da bu şeyləndə. İndi xanım Zeynəb görür ki, İmam Hüseyn bütün qurbanları verib, tək qalıb. Özü meydanda. Zeynəb görür ki, tək qoyur qardaşı meydana qədəm. Zeynəb görür ki, tək qoyur Mövlası meydana qədəm, dönmüş hilala qaməti, qardaşsız olmuş qəddi xəm. Qəddi əyilib qardaşsız. Bu dərəcədə, bu anda qardaşın dadına kim yetər? Əbbas kimi qardaş yetər. Zeynəb görür ki, tək qoyur Mövlası meydana qədəm, dönmüş hilala qaməti, qardaşsız olmuş qəddi xəm. Səmti fərata üst tutub, Əbbası səslir dənbədən. Səs gəlmir oradan. Çağırır Əbbası, gəl. Hüseyn tək qalıb. Səmti fərata üst tutub, Əbbası səslir dənbədən. Oradan səs gəlmir. Ey vay, Nəcəfdən səs gəlir. Allahu Əkbər, ya Hüseyn. Salmış cahanı lərzəyə. Fəryadı Heydər, ya Hüseyn. Burada inanırsan ki, mən bunu bəlkə nə qədər höngürtü ilə tək evdə oturmuşam, ağlamışam ki, bu qeyrət susub, dözə bilmir, o biri qeyrət nəcəfdən bir dənə fəryad çəkir İmam Hüseyn ağanın tək qalmağına. O biri qeyrət nəcəfdən səsi, səmti fərata üst tutub, Əbbası səslir dənbədən. Ey vay, nəcəfdən səs gəlir, Allahu Əkbər, ya Hüseyn, salmış cahanı lərzəyə, fəryadı Heydər, ya Hüseyn. Aslanın fəryadı cahanı titrədir İmam Hüseyn ağa şəhadətə yetən vaxtda. Bitdi Hüseyn qanı düşən yerlərdə əlvan lalələr. Kərbəla bir quru, insan var deyə, gəl otur yuxarı başda, yuxarı başda. Yox, yuxarı baş, insan, yer insanı şərafətləndirmir. İnsan yeri şərafətləndirir.
Kərbəla bir quru bir çöl deyil də. Bir bitdi Hüseyn qanı düşən yerlərdə əlvan lalələr, döndü əl-əlvan lalələr üstündə qanə jalələr, yetdi bəqidən göylərə ahlar fəqanlar nalələr. Zəhra sənə laylay deyir, Allah Əkbər ya Hüseyn, bu laylaya qan ağlayır. Xətmi Peyğəmbər ya Hüseyn, Allah Əkbər ya Hüseyn. Allah, bu tutduğumuz işləri ilahi İmam Hüseyn ağaya xatir, dərəcəyə qəbula yetirsin. Çünki həqiqətən də bayaqları mən qeyd elədim azı. Bəlkə Allah ömür versin, 100 ildə bu əhvalat bitməyəcək. Hər ildə versin, qutarmayacaq. Çünki Allah dedi ki, qiyamətəcən səni məhşur cəhan eləyərəm. İmam Hüseyn ağaya. Məhşur cəhan nədir? Rüsvai cəhan. Bizdə rüsva biraz mənfi deyir ki, filan kəsir rüsva adım. Rüsva ən ali təbəqədir. Səni mən rüsvai cəhan edirəm. O hədis qüçsüzədir, bəlkə səhv edəsəm, adı sən bilirsən. Kim məni tapar, məni tanıyar, məni tanıyan, mənə yaxın olar, mənə yaxın olan, məni sevər. Məni sevən sonra nədir? Mənə aşıq olar. Mənə kim aşıq olar? Mən ona aşıq olaram. Kimə ki aşıq olaram, onu öldürərəm, məhşərdə qan bahası olaram. Onu məhşur, rüsvai cəhan eləyərəm. Qiyamətəcən imamcan, çünki Allah onu rüsvai cəhan elədi. Allah onu rüsvai cəhan elədi. Çünki mümkün deyək, elə möcüzə deyək, hər ilə, bu 3 saat, 4 saat, hərdən bu şeylər deyirlər, yazı deyək. Naşı deyək ki, onda eləsə oldu, qutardı da. Əbəli Fəzil Abbas ağa da bir sizlə indi, yəni mən nadir hallarda eşitmək olur ki, məsələn deyir ki, İmam Musa-i Kazım ağa buyurdu, İmam Cəfər Sadıq əleyhissalam buyurdu, İmam Səccəd əleyhissalam buyurdu. Amma eşitmək ki, Əbəli Fəzil Abbas ağa buyurdu. Belə mən, bəlkə ola belə, nadir halda bir dənə gəl. Az danışan və ondan çox danışılan şəxsiyyətdir Əbəli Fəzil Abbas ağa. Əməlləri ilə danışıb. Allah Teala bizi hər iki dünyada, Əhl-i Beytdən, 14 məsumdan, 72 şəhədadan kənar salmasın acı. Əbəli Fəzil Abbas ağa yazanda hamısının məzlumanı yaza bilirəm. Amma Əbəli Fəzil o məzlumiyyətliyi verə bilmirəm. Gələn mövzu baxıb görürsən ki, məzlumiyyətliyi gedir də. Nizələr tiğinə Əkbər bədəni oldu hədəf, gördü ləbtəşinə Hüseyn oğlunu dun etdi tələf. İst tutub xeyməyə sarı, o həmən kan-ı şərəf, səslədi, ey bac Zeynəb, yürü meydana tərəf. Şuurə gəl, eylə bugün nalı və əfqan balama, başı daldan kəsilən ləbləri ətşan balama. Ancaq bunları belə, balam, balama, əsqər balamazı. Kəlləm Əbəl Fəzli o məzlumiyyəti verəmirəm. Ha, bunda görmürəm də, bunda bir sən cuş görürəm. Bunda şuar görürəm, deyik. Gördü düşman o zaman və çıxdım şeydən, hamı məzlumiyyəti gedirdi. Gördü düşman o zaman üstlərinə sayə gəlir. Bildilər ki, bu Əbəl Fəzlid davaya gəlir. Bir və bir cümlə mələklər də bu səhraya gəlir. Oğlunun cənginə Heydər də tamaşaya gəlir. Dedi, oldum bu həmən cəngidə heyran balama. Qeyrətimdən necə görür, lütf olub ehzan balama. Burada heç bir məzlumiyyəti yoxdur. Əl-əl-əs-salamın gəlib tamaş edilə Əbəl Fəzil Abbas ağanın cənginə. Çünki Əbəl Fəzil Abbas ağa da o məzlumiyyədi, nə mən üçün deyək, adam var ki, yazar, oturarım, ağlayaram. Amma ki, mən yazamıram da onda məzlumiyyəti, ancaq onda bir sənə tufan qopardam. Kərbada düşmənin qabağında söz demək imkanınız olsaydı, hansı beyti deyərdiniz? Əbəl Fəzil Abbas ağanın dilindən Rəzəzim var, onu deyərdim, düşmanın qabağında. Ver mənə meydana, icaza, ey Hüseyn, nə ola sən? Əbəl Fəzil Abbas ağanın dilindən deyə. Misli atam, cəng edərəm, heydəri kərrarətəm. Marid eşitmişsiniz də, Marid bir pəhləvan idi ki, Yezidin qoşunun sərkərdəsi. Onun qabağına heç kəs çıxa bilmirdi. Bütün pəhləvandan küləyini vurmuşdu yerə. Gəldi Kərbəlada, Əbəl Fəzil çağırır, deyir, gəl. Əbəl Fəzil İmam Hüseyn adına icazə alır. Ver mənə meydana icazə, ey Hüseyn, nə ola sən?
misli atam cəng edərəm Heydəri kərrarətən. Qanına qəltiydə əgər eyləməsəm maridi, şiiri xuda oğlu əbəlfəz deyiləm onda mən. Sən ki bələdsən, ey Hüseynim, gücümə, qüvvəmə, yer ilə ehsan edərəm düşmanı bir zərbəmə. İmam Hüseyin icazə verir. Verdi Hüseyin cəngə icazə gedə Əbbasına, var ümidi qardaşının sidq ilə ixlasına. Söylədi Mövla bacıcan, bax sənə bəlfəzdüvün, başları meydana tökən xəncər əlmasına. Aslanın oğlu necə aslan kimi gərdiş edir, şiir-i xuda cəngini meydanda nümayiş edir. Etdi Əbəlfəzdə təcəlla əlinin qüdrəti. Maridin artıq tükənibdir, dəxi yox taqəti. Həzrət-i Zeynəb o zaman etdi nəzər meydana, gördü ki, qeyrət sürüyür cəngidə bi qeyrəti. Zeynəbivin canı fəda səndə olan qeyrətə, səndəki qeyrət cəhanı getirən heyrətə. Orada plan dizmişdilər ki, gördünüz ki, maridə güz gəldi, salınatdan qətlə yetirin. Əbəlfəz orada cuşa gəlib də, onun səhəni heç kəsi də eşitməz. Deyir, şiir-i xuda şiirini atdı, o səhvlər deyəmişdilər, gördülər ki, bu neyini yiyir, Əbəlfəz orada neyini yiyir, necə cuşa gəlib, qoydular, qaçdılar, getdilər hamısı. Deyir, şiir-i xuda şiirini atdan sala bilmirdilər. Ləşkəri dun, alçaq qoşun, ləşkəri dun durduğu yerdə qala bilmirdilər. Yaz de qələm, tarixə ki, Cəngidə 500 nəfər Maridi Əbbasın əlindən ala bilmirdilər. Kərbubəla şiiri kəsir ləşkəri süfyanları, birbaşa fəvvarə edir nov fələkə qanları. İndi Əbəlfəz Apaza əl-əl-əsəlam xəndəkdə Əbdəbidlə nətər demişdi öz sözünü. O şiirin sözünü Kərbəlada bu şiir deyir. Xəndəki təkrar elədi, şiir sözün şiir dedi. Əhsəni Əbbasa mələklər hamı bir-bir dedi. Maridi vurduqda yerə Şah-ı Nəcəfdən o dəm, Heydər Kərrar uca səslə uca təkbir dedi. Zərbəyi Əbbas necə gör xəndəkə pərsəngidi, şiir-i xudanan elə bil Əbdəvidin cəngidi. Gör nə qiyamətdir ağam şövq ilə qovğa edir, küfəllər etdiyi qovğaya tamaşa edir. Kərbubəlada aman Allah, bu nə həngamədir, Həzrət-i Əbbas elə bil məhşəri bərpa edir. Vurduğu hər zərbəsinə ərş-i xuda titriyir. Eylədiyi həmləsinə Kərbubəla titriyir. Dalğalanır cəngidə Əbbas ağanın pərçəmi. Söylədi Zeynəb, ey Hüseyn, ey canımın həmdəmi, səslə Əbəlfəzlə de ki, məhv edə yüzdən birin. Qan gölünə döndürəcək yoxsa tamam aləmi. Qeyrət-i Əbbasa ədu ləşkərini vur deyir. Amma ki, Mövlası Hüseyin, vurma, dayan, dur, deyir. Nöş dedi orada, dayan, vurma. Bir hamısını qırsan kim olar bəs bizə düşmanımız? Olmasa düşman, pozular əhdilə peymanımız. Aləm-i zərdən bu bəla dəştinə ləbbək dedim. Yara bu sevdada fəda olmalıdır canımız. Meyyi bəlanı bu çölə içmək üçün gəlmişik. Haqqa görə candan əxa keçmək üçün gəlmişik. Biz bunun için gelmişiz buraya. Hamısını görürsün, biz neyini diyeceğiz biz? Axı, ben əhd-i peyman bağlamışam orada. Bu rəcəzi deyərdim. O rəcəzi deyərdim, bunu deyərdim. Sən orada olsun, ancaq bir sənə hal yaşayardık onu. İnsan da ki, bir ağlar demək, sızıldamasa, o şey olmasa, qan fəhvəl. Yoxsa diyanan yerdə otura, heç nə dələmək olmaz. Nə də yazmaq olar, nə bir şey. O əhvalatı görürsən, o şey danışanda, məsələn, baxıb görürsən ki, bir müdürlük adam nəsə danışır, ondan o sözü götürürsən, başlayırsan, onun üstündə. Həzrət-i İmam Hüseynin umum bəşərə sözləri var, hədisləri var, kəlamları var. Və onlardan birini siz götürməlisiniz xeymədən. Lütfən buyurasınız inşallah, xeymədən götürəsiniz. Elə imamın sizə hədiyəsi də, imamın kəlamı sizə hədiyədir. Hədiyə ünvanında. Valla bu böyük bir hədiyədir. İmam bizə hədiyə edir. Bu, mən bir kəlam Əbəlfəz Lapas haqqında birinci rəzəzi deyəndə bir nəfər getirdi mənə.
onu mermen taş verdi ki, bunu Əbəl Fəzl Abbasağa verdi. Oğuzuma koydu, bilmedim neydi. Baxdım, gördüm ki, qaş, üzüğün qaşı. Çox adam da soruşdu ki, o neydi? Dün valla getirdiler, geldiler ki, Əbəl Fəzl Abbasağa hədiyyə. Biri çıxartdı, üzüğü verdi mənə. O vaxt eləcəndə ki, bu Əbəl Fəzl Abbasağın hədiyyəsidir. Mən həqiqətən də doğrudan belə bütün vücudum titrədi ki, mən bəyəm ona layiqam ki, imam mənə hədiyyə və yaxud Əbəl Fəzl Abbasağın mənə, məsum mənə hədiyyə versin. İndi acı sən deyirsən mənə, mən kiməm ki mənə imam hədiyyə versin? Neynəmişəm ki hədiyyə versin? İmamlar mehriban olublar, şəfqətli olublar. Bilirəm, mənim layiqətim. Öz onlar... xidmətçilərini həmişə onlar bilirsiniz. Əgər mən onun xidmətçisi, mən görüb, vallahi mənim üçün ən böyük, mən nə bilim, mən biz də çaşdırıb qoyursan. Biz sizi Əhl-i Beytin xidmətçisi kimi tanımışıq. Siz şair Qəzəlxansınız, ustadsınız və sizi Əhl-i Beyt üçün yazan görmüşük. Bu xidmət deyilmi? Gözləm, onlar görəb məni, mən o cürlə bilərlər, qəbul edirlər, xidmətçi kimi. Niyə eləməsinlər? Onlar hər kəsi qəbul edirlər. Onları bu qədər istəyirsiniz, eşqiniz var da. Bu, belə bir şeirləri yazmaq üçün eşq tələb olunur. O eşq sizdə var. Onlar hətta müqayisə bəlkə də doğru deyil, düşmənləri də dəvət edirlər. Onları sevməyənləri də dəvət edirlər bayaq da hacıda. Onların vəzifəsi odur, imam yol göstərməyə, hər kəsə şəfqətlidirlər. Amma öz sevənlərinə xüsusi onların sevgisi var. Təki sevdiyən olsun hacı. İnşallah ki... Vallahi mənim üçün belə, belə nə bilim, dünya deyə böyük bir dünya, bir dənə balaca zərrə nə bilim, nəzəri olsa, bizim bu böyük bir dünyadır ki, mənim özüm üçün böyük bir dünyadır ki, görən aya, mənə nəzəri var. Adam, bir adam ki, baxıb görsən ki, cəmadam xalqın sevimlisidir, birdən deyanıb baxandı adama, mənə baxdı, görəsən, məni tanıdı, baxdı mənə, hələ bu dünya şeydə gedir. Milyardlarla onun aşıq, o aşıqdan içindən görəsən, acı, biz orada, biz varıq orada. Adam əslində bunu dəqiq bilsə, bəlkə canını tapşırar. Yəni. Biz görəsən, var o nəzər edənlərin içində heç olmasa da uzaqdan görəsən ki, bir dənə də, o, nə bilim, bir dənə də var, o, biri də diyanıb orada. Hacı Oktay diyanıb, baba, bir dənə də uzaqdan görsən, Hacı Oktay orada diyanıb, hələ mənim nəzərim ona da gözüm sataşdı. Bu bir sən nə də acı. Dünyada elə bir şey yoxdur bunun əvəzin versin. Söz yox ona. Bunlar düz əvəzsiz qalmazlar. Əlbəttə əvəzsiz qalmaz. Biz özümüz ənəsən düşünürük ki, görəsən, və sən deyən tək olsun ilahiyan mı? Tək olsun, sən deyən olsun. Amin, nəzərləri olsun. Valla, onlar daşa baxsalar nəzərə, daş dönərlər Bədəxşan olar. Əgər onlar nəzər etsin. Buyurun, Xeymiyyə. Oh,
Hacı İmamın sözüne bakın size. Buyurun, özünüz okuyun. Bizi seven kez biz Ehl-i Beyt'tendir. Tamam. Ali Asker Ağa'nın beşiğinden getirdim. Buyurun, yadigar saklayarsınız. Tamam. İndi emin oldunuz, imam sizi istiyor. Bak, bayağı deyirdiniz, görəsən qəbul edir. Yani, bakın, söz üstüne de çıktı. Başka necə bildirsin? Onlar her gün bize gösterirler, həmişə bize gösterirler, biz görə bilmirik de belki de. Özümü deyirəm, siz görürsünüz inşallah. Siz onun, elbette imamın cevabını görməsəydiniz bu kadar bu şehirler olmazdı ortada. Yani bayağı elə oxuduqlarınız, Hacı Ceyhun'un oxuduğu sizin yazdığınız və saysız hesabsız. Yani onların lütfu olmasa, mən inanmıram ki, söz yoxundan, belə bir onların bərəkətindən gəlir. Ərsəyə gəlməz. Ondan bərəkəti, onların bərəkətindən. Hacı minnətdarıq sizə. Allah, Hacı Oktay, Allah sizə can saldı. Mən demək olar ki, hələ bir məhərrəmliyi yaşadım mən. Bugün gündə çox təsir qoydu mənə bu veriliş. Çox təsir qoydu mənə. Allah kardeşlerimizi, əziyyət çəkən kardeşlerimizi, siz, Hacı Ramil başda olmalı. Amin. Allah Teala öz nəzərində saxlasın. Həzrət İmam Hüseyin Əleyhisselam nəzərini bir anda çəkməsin. Allah əvəzini versin bu xidmət eləyən kardeşlerimize. Sizə, Hacı Oktay. Allah, bu dəqiqə mən bir hala düşdüm ki, Allah sizə Kərbəla nəsib eləsin. Amin, İmam Hüseynin amin. Mən tək ürəyi istəyənlərə nəsib olsun, nəsib eləsin Allah. Gedənlərə bir daha nəsib olsun. Amin. İnşallah bizə də nəsib olsun. Amin. Hacı, Allah qəbul eləsin. Var olasınız. Çox sağ olun. Eşit Kərbəla. Hacı Ceyhun Müəzzin, Əhl-i Beytin Mərsiyyə xanı, Roza xanı deyə bilərik də. Hz. İmam Hüseyin olmasaydı, hayatınızda ne olmazdı? Hz. İmam Hüseyin Aleyhisselam olmasaydı, ben olmazdım. Hz. İmam Hüseyin bizim mənliyimizi, bizim kimliyimizi bildirəndi, bizi tanıttırandı alın. Hüseynsiz neynirəm bu aləmi? Hüseynsiz kime lazımdı bu dünya? Ailə, evlad. Hüseyn olmasaydı biz heç neyin qədrini bilməzdik. Canımız İmam Hüseynə qurban olsun. Yanınızda qan hansısa bir müşkününüz olunmu ki, Əhl-i Beytə təvəssül etməklə həll olsun? Olub, bir dəfə də yox, dəfələrlə olub, bəli. Dəfələrlə olub, Hz. İmam Hüseyin Əleyhisselama təvəssül eləmişəm. Əl-əl məxsus xanım Zəhra bir də əvvəl fəzaya təvəssül eləmişəm. Elə o təvəssül elədiyim an söz etsə, ağzımdan tam çıxmayıb, elə niyyətimdən keçirmişəm ki, o istədiyim haziti Allah mənə nəsib eləyib. Allah mənə verib. Şükürlər olsun Allaha. Yəni biz fərdi-fərdilikdə Hüseyni qəbul eləyəndə, eləməyəndə Hz. İmam Hüseynə borcludur.
Hazreti İmam Hüseynə borcludur. Odur ki, Allah bizi İmam Hüseyn aleyhissalamla məşhur edir. Xanım Rüqəyyənin İmam Hüseynin kəsib başı ilə söhbətlərinə rozələrinizdə toxunmuşsunuz. İmam Hüseynin kəsib başı sizin qarşınızda olsaydı, hansı sözlər deyərdiniz? Çox çətin sualdı. Valla heç bilmirəm İmam Hüseynin vaxtında olsaydım, harada olardım. Kim desə ki, mən əminəm, o adam yalan danışmış olar. Amma birdən əmin olsaydım ki, Hazreti İmam Hüseynin kesik başı xanım Rüqəyyənin qabağında, ki, nə bilim, o Hazreti İmam Hüseyin aleyhisselam gəldi Əbəl Fəzağanın cənazəsini gördü Fəratın kənarında. Əbəl Fəzağa yalvardı Hazreti İmam Hüseyinə ki, mənim and verirəm səni xanım Zəhranın gizlin qəbrinə məni xeymələrə aparma. Əgər işdi şahiddə, əgər xeymələrə aparsa onda, məni xeymələrdə üzüstə qoy ginə cənazəm yerlər. İmam dedi, nə üçün Əbəl Fəz? Dedi, uşaqlara söz vermişəm. Uşaqlara söz vermişəm. Üzüm gəlmir, istəmirəm uşaqlar mənim üzümü görsün. İmam Hüseyn aleyhissalam gəldi xeymələrə, gətirmədi Həzrəti Əbəl Fəzin cənazəsini. Gəldi xanım Zeynəb, gördü oturub xeyməsinin kənarında. Baxdı belə dedi, Allah mən neyniyim, necə deyim ki, uşaqlara Əbəl Fəz dünyadan gedib. Əgər desəm, uşaqlar ürəkləri partlayar. Çünki hamısının ümidi Əbəl Fəz ağa idi. Məcbur oldu Əbəl Fəz ağanın sütununun, xeyməsinin sütununu vırdı əli ilə xeymə gəldi yerə. Xanım Zeynəb qalxdı ayaqda, bildi nə var. Bildi nə baş verib, çağırdı İmam Hüseyni ki, gəy axına. Ucaqladı İmam Hüseyn aleyhissalam. Dedi, səhər tezdən ta indiyənə qədər bütün şəhidlərin cənazəsini xeymələrə getirdim. Mənim qardaşımın cənazəsini nöş getirmədim. Nə gəldi mənim qardaşımın cənazəsinin başına? İmam Hüseyn aleyhissalam orada bir dənə söz dedi. Dedi, elə yaxşı oldu, cənazəni gətirmir. Əgər mən o cənazəni gətirsəydim, nə sən, nə uşaqlar, heç birimiz o cənazəni görəndən sonra sağ qalmazdınız. Dedi, mənim sağ qalmağıma səbəb mənim imamətim oldu ki, mən səbr elədim, sağ qaldım Zeynəb. İndi hazır, sən mənə sual versən, o başı görsəydin, nə edərdin? Biz o başı görməmiş Allah bizə az da olsa mən özümdən deyirəm, bir sevgi payı verib Həzrət İmam Hüseyni sevək. Nə bilim, o başı görsəydim. Nəni oxuyardın? Hansı nohəni oxuyardın, ayacı? Hanım Zəhra, Həzrət İmam Hüseyn aleyhissalam gecə gəlir xeymələrin kənarına. Tasuva günü. Xanım Zeynəb gəlir ki, qardaş, nöş yatmırsan, nöş dincəlmirsən, səhər Aşura günü olar, meydana gedərsən, yorularsan. Dedi, istəyirəm elə bu gecə xeymələrə nəzər eləyim,
Ələsiyyərə laylay deyim, Rüqəyyəyə laylay deyim, uşaqlara laylay salın. Gəldi oturdu bir daşın üstündə, çıxır yerdə. Baxdı belə xeymələrə. Gördü ki, xeymənin dalından ses gəlir. İmam Hüseynə mən kiməm ki, oxu oxuyayım. İmam Hüseynə oxusam da, ancaq anası Zəhranın dilindən oxuyaram. Ki, gördü ses gəlir. Hüseynim vay, Hüseynim vay. Hüseynim vay, qəribim vay. Bala, yaralar ona xar qanı. Edər günlər meyzanı Ano qurban başın hanı Hüseynim vay, şəhidim vay Hüseynim var, şəhidim var. Allah canımızı öz payıma deyirəm. Həmişə dedimişəm, uşaqlığımla niyyətim olub ki, Allah məni öldürəndə, elə mərsiyə deyəndə, İmam Hüseynə roza deyəndə mənim canım al. Bilmirəm, Allah bunu mənə nəsib eləyəcək ya yox. Əgər nəsib eləyərsə, xoş mənim halımı. Nəsib eləməzsə, deməli, yaxşı adam da öyrənmə. Hacı, bütün qonaqlarımız bu proqramlar əsnasında Həzrət İmam Hüseynin xeyməsindən, o Həzrətin sözlərindən ibarət, məktublarından ibarət, hədiyyə ünvanında götürüblər özləri üçün. Sonda sizin növbənizdir, xahiş edirik, imamın xeyməsinə gedəsiz və bütün bəşəriyyətə və o cümlədən sizə olan sözünü götürəsiz. Elə sizin hədiyyənizdir, buyurun. Düşə verəcəyəm mənə. Özün. Asın mən bunu asın. Bəli, buyurun asın, oxuyun. Ya Əbə Abdillah, əssəlamu ələyikə, ya Əbə Abdillah. Səni sevən şəxs, səni nalayıq işlər görməkdən çəkindirər. Düşmən olan kəs isə çirkin işlər görməyə təşviq edər. Salam olsun Hüseynə. Salam olsun Hüseynə. Salam mələkə, ya Abdullah Hüseyn. O məktubu elə İmamla yadigar saxlayarsınız simvolik olaraq. İnşallah, inşallah. Allah ömrünüzə bərəkət versin. Allah razı olsun. İmam Hüseynin xidmətində ömrünüz keçsin inşallah. Amin inşallah. Amin, amin, amin. Dəvətimizə görə, dəvətimizi qəbul etdiyinizə görə,
Geldiğinizə görə, hər şeyə görə təşəkkür edirik sizə. Siz də bu şərəfi verdiyinizə görə Allah sizdən də razı olsun. Çox sağ olun. Əziz və möhtərəm izləyicilər, İmam Hüseyn əleyhissalamın sevərləri. Eşq karvanı proqramının sonuna gəldik. Karvan isə öz yoluna davam edir. Gördüyünüz bu səhnənin ərsəyə gəlməsində zəhməti keçən Çapar Dizayn qrupuna və bu çəkilişlərin ərsəyə gəlməsində böyük zəhmətlərə qatlaşan Zaman Mediaya təşəkkürümüzü bildiririk və beləliklə sizdən ayrılırıq. Allah hər birinizə Hz. İmam Hüseyn əleyhissalamın ziyarətini nəsib edəsin. Sağ olun.